Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi başladı. Çalışacağıq ki, sizə həm özümüz öyrənək efir boyu, həm də öyrəndiklərimizi sizinlə paylaşaq. Yemək yeməmişəm, o salat nədirsə ondan istəyirəm. Makyajı yüngül eləmək lazımdır. Gələn kimi müğənnidən, xanəndədən nə istəyərlər? İfa! Gizlincə onlardan xəbərsiz getdim, mahnı yazdırdım. Çalışıram ki, öz sənət dostlarımın o pisim belə mən tamaşaçıya onun namını verməyim. Biz düşüncəmizi hansı şəkildə ötürməyi bacarırıqsa, yalnız və yalnız o şəkildə də bizə geri dönüş olar. Tələbə götürən birinci onun ritminə fikir verirəm. Görəsən, mənim bu duyğuya niyə ehtiyacım var idi? Bu günün dəyərini bilmirlər, qədrini bilmir bizim gənclərimiz. Sənəti əyləncəyə çevirməyək. Söhbətin dəmini tuta bilirik. Verilişin baş sponsoru Sab ət və süd məhsullarıdır. İllərin dadı süfrələrin bəzəyi olan Doktorskaya, Qavəji kalbasaları, Gəncə dovğası, pəhriz kəsmiyi, cürübücür olan Sab ət və süd məhsulları halal məhsulların istehsalçısıdır. Sabın bir döymə sucuğu var. Bir dəfə dadan yenə dadmaq istəyir. Hələ camışlı qatığı, əsl manqalların şahı olan kebablıq sosislərinin ləzzəti, halallığı, hər bir prosesi müasir texnologiya, unikal reseptura və keyfiyyətə daimi nəzarət prinsiplərinə əsas götürərək hazırlanır. Sab illərdir, yalnız halal məhsullar istehsal edir. Hər vaxtınız xeyir olsun. Kanal S-də səhər dəmindəyik. Səhər saat 7 tamam. Bu deməkdir ki, çaylarınız dəmlidir mi? Elə isə, biraz da yaxın oturun bizim üçün. Çünki səhər dəmi efirdədir. Xeyirli sabahlar, hörmətli tamaşaçılar. Fariz İlyas və Sayqa Cahidlə həftə içi 5 gün səhər saat 7-dən 10-a kimi sizin səhərlərinizi xoş etmək üçün gəlirik. Bol-bol məlumatlarla, rəngarəng qonaqlarla, maraqlı reseptlərlə. Odur ki, bu gündə diqqətiniz bizdə olsun. Çünki ənənəmizə sadiq qalacağıq. Yenə də çalışacağıq ki, sizə həm özümüz öyrənək efir boyu, həm də öyrəndiklərimizi sizinlə paylaşaq. Amma ancaq və lakin... Nə edirik? Öncə pozitiv olmaq lazımdır. Öncə pozitiv olmaq lazımdır. Özümüz özümüzü pozitiv eləməliyik. Baxmayaraq ki, gün ərzində hansısa problemlərimiz var. Amma yox. Deyirsən ki, hər şey gözəldir. Hər dəfə deyirik ki, pozitiv olaq və günümüzü də pozitiv keçirdək. Bəlkə ilə bugün ancaq pozitiv deyilən qarşıq. Keçən dəfə bir efirdə qəşən deyirdi, ya, boş ver, geçsin. Hə, boş ver. Boş ver, geçsin, aman. Ona görə də mənə ilə gəlir ki, bugünləri söhbətimizi hansı sahədən gələn qonaqlarımıza fərqi yoxdur, pozitivliyə yükləyək və pozitivliyi biraz araşdıraq. Ya öyrənək. Ümumiyyətlə, pozitivliyi nə deməkdir? Pozitivlik necə yaranır? Bu, beyin altında, şuurumuzda mı, şuur altında mı və yaxud da ki, təzə söz örgəm deyək, kainata göndərmək vardır bizdə, indi təzə söz örgəmlə. Evremə göndər. Ay, evrem nədir? Evrem deyil o, evrən. Evrən. Hansı ki, dilimizdə gül kimi kainatı var, yəni. Hə, yəni, bütün bunların hamısını araşdırmaq istəyirəm. Hər gələn qonaqdan onların sirlərini öyrənərək görə əsəbi olanda necə sakitləşirlər? Bugün psixologumuz da var. Mənə gəlir ki, tam açıqlamasını o verəcək. Tam! Tamam, amma psixologa kimi hələ ki, bədənimizi hazırlamalıyıq. Odur ki, Ayşə xanım bizimlə bərabərdir. Bəli. Sabahınız xeyir olsun, Ayşə xanım. Gəldi, tıq-tıq xanım. Gəldi, gəldi, Ayşə xanım gəldi, buyurun. Gezi qoltuğunda. Sabahınız xeyir olsun, çox sağ olun. Bunu hara sərək, deyin. Hə, bura. İndi artıq öncədən soruşuram, çünki keçən dəfə... Ella xanım gəlmişdi, bura sərdim gül kimi bəyənmədi. Dedi, mən bugün divar platesi eləyəcəm, apardı o tərəfdən sərdi. Ella xanıma da burada salamlar. Çox sağ olun, siz necəsiniz? Gününüz xeyirli, uğurlu olsun. Özünü pozitiv hiss etməkdən ötürü nə edirsə? Özümü pozitiv enerjidə hiss etmək üçün ən birinci yogaya, yəni
özümü həsr edirəm. Yəni yoga edirəm, günə yəni pozitiv başlamaq istəyirsinizsə ilk növbədə birinci dərindən nəfəs alın, ikincisi yogaya başlayın. İndi gözündə yogaya kim gözün hələ? Mən də açıqlayacağam birazdan. Amma gəlin Ayşə xanımı biraz danışdıraq. Yogaya başlayana kimi gözün bir əsəbləşmişik. Nə bilim işimizi etməli, amma heç cür alınmır o iş, nə bilim imkan vermirlər ya da o işi görməyə əsəbi, gərginlik. Nə edirsiniz? Dərindən nəfəs aldıq, sonra dərindən nəfəs alırsınız, şuur altınıza sadəcə və sadəcə rahatlama enerjisi göndərirsiniz. Necə? Birincisi, mən bu dəqiqə, bu anda, məsələn, əgər yerinizdən durmuşsunuzsa, səhər əsəbləşdiriblərsə sizi, birinci özünüzü sakitləşdirmək üçün deyirsiniz, mən bu dəqiqə, bu an yerimdəyəm və bunun günümə daha gözəl başlamağım üçün nələr mümkündür deyə sualını ekləyirsiniz, türklər demiş və sizə kainat, yəni kainat deyirik də. Bəli. Evren deyəndə əsəbləşirsiniz. Hə, kainat var. Bəli, kainat deyərək, yəni kainat da sizin o sualınıza cavab verir. Yəni, bilirsiniz də, adətən ola bilər ki, məsələn, olub da yəqin ki, hər kəsdə ki, birini düşünmüşsünüz və o insan sizi yığıb, zəng edib sizə. Hə. Olub. O şuur altı bir mesajdır. Bir insana, yəni bizim ilk növbədə şuur altımızı düzgün şəkildə idarə etməyimiz lazımdır. Bunun üçün də gözəl sözlər demək lazımdır. Yəni, gülümsəyərək, yəni daha çox. Gülmək daha da qarşı tərəfə güldürür. Aha, məsələn, sən özünü pozitiv eləmək üçün ilk öncə nədən başlayırsan? Mən pozitiv eləm, mən ümumiyyətlə belə deyək, normalda pozitivəm. Dediyim kimi, mənim əhvalımı kimsə kənardan körləmasa, mən pozitiv gül kimi uşağam da, yəni... Körladım əhvalıvı, nə edəcəksə? Körladın! Nə edəcəksə? O zaman çalışıram ki, o haqda düşünmüyüm. Başlayıram musiqilər dinləməyə, fikrimi daşındırmağa və özüm-özümü təbii ki, motivasiya eləməyə ki, narahat olma, hər şeyin bir çarəsi var. Bir zamana bırax, biraz dincəl, birazdan hər şey həll olunacaq, Fariz, deyirəm və elə də, onsuz da həll olunmayan problem yoxdur həyatda. Tamam, belə anladım ki, demək ki, düşüncəmizi kontrol etməliyik öncə. Bəli. Amma nəyisə söz istifadə elədi, gördünüz, dediniz ki, musiqi dinləyirəm. Elə deyilmi? Bəli. Elə isə musiqimiz səslənsin, başlayaq. Sən musiqini dinləyə-dinləyə, mən də düşüncələrimi idman etdirə-etdirə, pozitivliyə köklənək. Bəli, Ayşə xanım isə siz düşüncələri qoyun qırağa, yoga hərəkətlərinə keçin, çünki xanımlarımızın hərəkət eləməyə ehtiyacı var. Tamam, yoga keçim sizin üçün. Nə eləyəcəksiniz bugün? Bugün istəyirdim daha çox yan, yəni kənar, bel hissələrimizi, yəni taliyyə hissələrimizi zəiflətmək üçün hərəkətlər görsün. Əgər yoga istəyirsiniz, no problem. Yox, yox, siz elə necə hazırlaşmışsınızsa elə gəlin. Yox, zəhmət olmasa elə bel hərəkətlərini. Xanımların belini incəldin. Bəli. Bəli. Buyurun. Thank you.
Təşəkkürlər Ayşə xanım. Aferin, sən əməlli başlı idman elədiniz. Ha. Düzdür, biz sizə orada back vokallıq eləyirdik. Bəli, belə-belə-belə şeylər. Siz bizim əsas solistimiz idiniz, amma yenə də, hal olsun. Yəni, siz izlərkən belə, mən belə təng nəfəs oldum. Qəşəng hərəkətlər. Çox sağ olun, minnətdaram. Əsas gününüz xoş və uğurlu olsun. Ən əsası pozitiv olun. Bəli, ən əsası pozitiv olaq və bunu qoruyub saxlaya bilək. Bəli. Təşəkkür edirik Ayşə xanım. Sizə uğurlu gün diləyirik. Və sizi yola salırıq təbii ki, sizin yolunuzu gözləyən xanımların yanına. Bilirəm ki, bu gün də çoxdur sizin yanınıza gələcək olan, yoga ilə məşğul olmaq istəyən xanımlarımız. Odur ki, əgər kimsə maraqlanırsa da Ayşə xanımla əlaqə saxlaya bilərlər. Peşəkar şəkildə həm bədənləri rahatlayacaq, qəşəngləşəcək, həm də zehinsəl olaraq yoganın sayəsində xoşbəxtliyi tapmış olacaqlar. Təşəkkür edirəm. Sağ olun, çox sağ olun. Çox sağ olun, əzim, minnətdaram, təşəkkürlər. Bax, görsəm. Və 50 mənə bəstərəcək. Hələ yuxuluyam da. Hə, yaxşı, tamam. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. Yemək yeməmişəm, o salat nədirsə ondan istəyirəm. Makyajı yüngül eləmək lazımdır. Gələn kimi müğənnidən, xanəndədən nə istəyərlər? İfa! Gizlincə onlardan xəbərsiz getdim. Mahnı yazdırdım. Çalışıram ki, öz sənət dostlarımın o pisin belə mən tamaşaçıya onun namını verməyim. Biz düşüncəmizi hansı şəkildə ötürməyi bacarırıqsa, yalnız və yalnız o şəkildə də bizə geri dönüş olar. Tələbə götürən birinci onun ritminə fikir verirəm. Görəsən, mənim bu duyğuya niyə ehtiyacım var idi? Bu günün dəyərin bilmirlər, qədrin bilmir bizim gənclərimiz. Sənəti əyləncəyə çevirməyib. Söhbətin dəmini tuta bilirik. Birazdan bu arada əziz xanımlar sizin üçün gözəllik məsləhətləri veriləcək. Studiyamızda çox maraqlı qonağımız olacaq. Peşəkar. Çünki bax, bahardır. Gündəlik biz deyirik ki, nə edək? Çünki havada çox dəyişir. Gəh gün olur, gəh külək olur. Buna görə hansı makyaj eləmək lazımdır? Hansı saç forması olmalıdır? Ümumiyyətlə, makyajı necə eləmək lazımdır? Gəl, bundan başlayaq. Saçın rənginə qədər. Hə. Soruşarıq, çünki qonağımız peşəkardır bu sahədə. Dəyərli məsləhətləri olacaq və bilirəm ki, xanımlar bəzənməyi, gözəlləşməyi sevirlər. Ona görə də diqqətiniz bizdə olsun. Hələlik isə əlbəttə ki, mətbəx. Elə isə döndü. Xoşbəxtliyə gedən yol. Xoşbəxtliyə gedən yol. Mədədən keçir. Kişilər üçün. Məncə, qadınlar üçünsə, mən burada yox, da qala bilərəm ki... Yox, qadınlar heç yemək yemir axı, heç yemək yemir. Yox, mən burada çünki bizim üçün biz ac qala bilərik, amma makyajımız, saçımız yerində olmalıdır. Onu da elə qonaqlardan soruşarıq. Tamam. Tam da razı deyiləm. Məncə, xanımlar elə kişilərdən də belə yemək, içmək çox sevirlər. Yox, mən səndən razı deyiləm. Mən razı yeməsindən. Mən səndən razı deyiləm. Sabahınız xeyir olsun. Gəl indi Nurlandan soruşaq. Nurlan bəy! Sabah xeyir. Sabahın xeyir. Necəsiz, şəf? Necəsən? Siz yaxşı olun. Şəf. Çoxdan da haralardaydınız? Qubalara gedirsiniz, heç qayıtmırsınız. Nə oldu? Yox, bu dəfə tam təmanı... Tamamilə gəlmişəm. Təməlli olaraq gəlmişəm. Quba ilə sağollaşdınız artıq. Bəli. İndi harada çalışırsınız? Hələ ki, təklifləri dəyərləndirməmişəm, təzə gəlmişəm. Olsun, aman. Nurlan bəyə təkliflər gözlənilir. Bizim peşəkar şefimizə. Amma biraz gecikə bilərsiniz, çünki siz nə qədər geciksəz, biz o qədər ondan daha tez-tez belə deyək də, faydalana bilərik və onu dəvət eləyə bilərik proqramı. Bəli, xoş gəlmişsiniz Bakıya. Çox sağ olun, xoş gördük. Sizə görmək mənim üçün böyük bir şərəfdir. Təşəkkür edirik, çox sağ olun. Nurlan, çox maraqlı ərzaqlarla gəlmişsiniz. Tam da belə yaz abu havası yaşanır burada. Elə bil ki, dietik salatı oxşuyur bu. Amma ət də var, qəşəyindir. İspanaqlı toyuq salatı eləyəcəm mən. İspanaq çox faydalıdır, dəmirlə zəngindir. Qan üçün çox faydalıdır, yəni həzm üçün çox faydalıdır. İspanaq öz uşaqlara deyirlər ki, xüsusən çox yedizdirin. Bol vitaminli salatdır. Bəli, amma bir şey unutmayın ki, İspanaq hazırlanan kimi o yeyilib bitirməlidir. Çünki onu soyuducuya qoymaq, onu axşama saxlamaq qətiyyən olmaz. Bəli, kimyəvi reaksiyalar gedə bilər, ona görə çox saxlamayın.
Neler gelecek bizim ıspanaklı toyuq salatımıza? Ispanak, kahır, pomidor, portakal, limon, file, brokoli, balqabaq tumu. Balqabaq tumu. Aa, burada hətta bu da var, görürsünüz. Balqabaq tumu. Brokolleri artık koymuşuq pişməyə, hə? Bəli, qaynamalıdır. Aha, qaynamalı. Nə qədər qaynamalıdır brokoli? 10-15 dəqiqə qaynamalı. 10-15 dəqiqə. Tam azı harcı olur, hə? Al dente olmalıdır, çox pişməməlidir. Hə. Alaçı biraz. Ümumiyyətlə, hə, o çox pişirilməzlər. Necə ki, çuğunduru çox pişirmək olmaz. Bu da elə bir şeydir məncə. Çünki öz o bizə lazım olan vitaminləri içində qoruyub saxlaması üçün. Və burada nədən başlayırıq? Burada ilk öncə toyuğu marinad edəcəm. Buyurun o zaman, eləyə bilərsiniz. Buyurun. Nətər edəcəksiniz, nə qatacaqsınız? Duz istiyor, sadə marinad edəcəm. Sonra onu necə doğrayacaq? Harada qaynadacaq, yoxsa qızardacaq? Qızardacaq. Belə layla qızardacaq. Bəli. Sonra da yəqin uzununa doğrayacaq onları. Nazik-nazik. Hələ hamısını da bilirsən. Amma eləmir. Əslində, bilmirəm, yəni təxmin edirəm. Və düz çıxır. İşlər necə gedir? İstirahət edirsən bu aralar? Bəli. Mən buradan Nurlanın anasını salamlayıram. Çoxlu-çoxlu salamlar çatdırıram gözəl qadına. Mən elə gəlir ki, sən ondan çox şey öyrənmişsən. Bəli, mən həyatda qazandığım bütün uğurları, hər şey mən anama borcluyam. Onun duaları da bizi bu dəqiqə bütün valideynlərin duasıdır. Ümumiyyətlə, övladlarını ayaqda tutaqlayam. Bəli. Deməli, ora duz, sarı kök və duru yağ əlavə etdin. Düzdür mü? Bəli. Doğru mu? Ona istiyot vurulmur o zaman. Yoxsa vurulur? Vurulur, amma... Ehtiyac yoxdur. Bəli. Və mən elə gəl ki, ispanağı sən bıçaqla deyil, əlinlə doğramısan. Bəli, bəli. Kahı kimi. Didmişəm bəli əlimlə. Hə. Bu elə belə də qalacaq, yoxsa yenə doğranacaq? Yox, bəs edir mənə. Doğrudan? Bəli. Yiyəndə yəni belə yiyiləcək. Təbii ki. Qalbət, o sonra yığılır da biraz. Gördüyünüz kimi belə lay-lay doğrandı, daha sonra duzlandı, üzərinə sarı kök əlavə olundu və duru yağ, hə? Bəli. Duru yağ əlavə olunur. Sarı kök, duru yağ. Qarışdırılır belə qəşən-qəşən, hər tərəfinə yayılır və saxlanır. Bu nə qədər saxlanılmalıdır? Brokoli pişəndən sonra, qaynayandan sonra pişirəcəm artıq. Məsələn, bir fileydi, bax bir fileydi, siz onun bir hissəsini saxladınız. Bəli. Yəni, o qədər o kifayət eləyir də. Bəli, hələ artıqlanması ilə, oğlum, iki porsa çıxartmaq olar bundan. İki pors. Bəli. Məncə də. Burada indi neçə nəfərliyi məsələn salat olacaq bu? İki porsa çıxarda bilərik bundan, bir porsa, yəni dobro belə. İki pors eləyin, çünki bir də gördünüz qonaqlarımızdan kimsə gəldi ki, mən səhər-səhər gəlmişəm, yemək yeməmişəm, o salat nədirsə ondan istəyirəm. Ola bilər? Səhər-səhər gəlmişəm, yemək yeməmişəm, qalsın bir qarayı. Yemək də yemişəm, səhər-səhərdə gəlmişəm, hələ bir acam da. Aş yadıma düşdü, keçən verilişdə aş gətirmişdim. Veriliş qutarıb hələ də aşın üstündə qırığındı. Hə, proqramdan sonra. Mən var idim. Var idi, niyə yox idin ki? Sən öndə gedən idi. Zəfəranlı aş. Zəfəranlı. Siz burada pişirmişdiniz də onu? Bəli. O deyirsiniz ki, gətirmişdim, ona gördü. Hələ, yəni, ona hazırlamışdı, onu demək istəyir. Burada pişirmişdiniz, qəşəng idi, əlbəttə ki. Və sonra indi... Baxın, o özünə biraz alana qədər, o da deməli... Qızana kimi. Qızana kimi. Və burada artıq bunlar didildi və növbə yəqin ki... Pomidoru necə doğrayacaq? Pomidorla şeyə gedir, çatırdı. İndi portakalı keçəcəm. Sigment çıxardacam portakaldan. O nədir? Yəni, mənim boğum. Sigment, yəni portakalın ətini çıxardacam. Mətbəxə mətbəx dili var da, yəni o dilimiz öyrəşib bizim.
Ha, orada da onun içerisini götürürük. Bəli. Yəni belə doğruyuruq da, hə? Bəli. Yəni ki onun arasındakı olan pərdə ki var. Nətlik hissəsi. Hə. O pərdə olmasın. İncəliklərə baxın, deyirsiniz. Məncə də. Aa. Bəs o yerdə qalan hissələrin olacaq, atılır? Xeyr. Sos gələcəm salata, təbii ki. Bu salatda deyəsən, hər şey iri-iri qalmalıdır. Bəli. Hə, o da bir hissədə limondur, dörddə bir hissəsi idi limon. Onu ən sonda... Dörddə bir yox, 50% limon. Yarısı. Yarısı. Limon yarısı. Onun sonra ən sonda üstünə səpəcəksən. Bəli. Başqa nəsə qatılacaq sosuna? Biraz duru yağ qatırsın, bitki yağı. Hə, bitki olmasın da. Zeytun yağı qatmaq olur, yoxsa günə baxan yağı olmalıdır. Və mənim burada necə bir qapım var. Tamam. Və portakallarımızı gördüyünüz kimi içini ancaq soyduq və dilimlərin aralarını belə aralayıb, ən içindəki lətini belə kəsib çıxardırıq və qalan hissəni də sıxırıq suyunu, üzərinə də yarı limon sıxırıq və biraz da təxminən bir yemək qaşığı. Duru yağ. İki yemək qaşığı duru yağ. İki yemək qaşığı da duru yağ belə əlavə edirik. Buna duz və s. əlavə olunur, yoxsa elə bu belə olur? Duz artıq əlavə eləmiş. Aha, artıq. Yəni buna olub. Olub. Aha. Nə qədər əlavə eləmək lazım duz? Bir balaca. Bir çimdikdə duz. Hə, çimdik yerlərdə olur axı, ona görə. Və indi əvvəlcədən belə diddiyimiz kahı, spanağı əlavə edirik. Əlavə etdik. Və keçirik pomidora. Pomidoru necə doğrayacaq? Göstərəcəm. Aha, yaxşı. Tamam. O zaman pomidorlar doğransın və biz yavaş-yavaş keçək studiyamıza. Çünki bayaq sizə dediyimiz o gözəllik sirlərini indi açmağa başlayacaq. Gedək. Getdik. Hə, beləliklə artıq bax. Bu gözəlliklər, artıq bu gözəlliklərin masası hazırdır. Görsün bu gözəllik sənə də qalmaz. Nə isə, əslində belə olmamalıydı. Amma oldu. Amma oldu. Mahnının başlanğıcı necə idi bu cümlənin? Bu cümlənin başlanğıcı nə çox qəşəng mahnıdır, ona görə bəli. Əsas odur ki... Hə, əsas odur ki, içimiz gözəl olsun. Bəli. Həmişə bunu deyirlər, ruhumuzu təmiz saxlamaq lazımdır, enerjimiz gözəl olsun, ətrafı yaydığımız belə işıq gözəl olsun. O zaman bizim simamız da gözəl görünəcək. Bəli, deyir ki, gözəl düşünək, gözəl də olsun. Amma biz bugün enerjinin, ruhun gözəlliyindən yox, elə simamızın gözəlliyindən danışacaq. Ona görə də Xatirə xanım gəlir. Xatirə xanım, gəlin və modelimizlə bərabər. Çünki xanımlarımıza gözəllik məsləhətlərini verəcəyik. Xoş gəldin. Xoş gəlmişsiniz. Gəlin bu tərəfə istəyirsiniz. Sizi kameralarımız daha yaxından çəkə bilsin. Buyurun, siz əyləşin. Xoş gəlmişsən, Xatirə. Çox sağ olun, təşəkkür edirəm. Öncə hər birinizi salamlayıram. Çox sağ olun, deyirəm ki, məni dəvət etmişsiniz. Ekran qarşısında əyləşən bütün izləyicilərimizi, xanımlarımızı salamlayıram. Bilirəm ki, xanımlarımızın hər biri gözəldir, Azərbaycan xanımları gözəldir, onların makyaja ehtiyacı yoxdur, amma buna baxmayaraq hər biri makyaj sevirlər. Bu günləri makyaj haqqında danışacaq. Yaz fəsli gəlib artıq, yazın, yayın mövsümünə görə ümumiyyətlə xanımlarda özlərində bir dəyişikliklər edirlər. Ümumiyyətlə qeyimlərində, papaqdan çıxdığımız üçün saç rənginin dəyişikliyini edirlər. Rəngarəng paltarlar geyirlər. Buna görə də makyaja daha çox üstünlük verirlər. Mən deməzdim ki, yəni fəsilə görə biz make-up eləyirik. Çünki ziyafətə gedənlərimiz olur, toylara gedənlərimiz olur. Biz onların qeyiminə görə onların stilini müəyyən eləyirik, rəngini müəyyən eləyirik ki, məsələn, hansı rəngi, hansı tonla istifadə etmək lazımdır. İlin də rəngi var axı. Bir də var ki, Sayqı xan, gündəlik make-up. Yəni, o artıq fəsilə baxmır, yəni insanın öz zövqünə baxır. Adam var çox makyaj eləyir, adam var az makyaj eləyir. Ümumiyyətlə, ultrabənövşə şalardan qorunmaq üçün yay fəsilində makyajı yüngül eləmək lazımdır. Bəzən xanımlarımız bunu bilmirlər, tünd edirlər, make-up-ı qalın çəkirlər. Bu
şüaların mənfi təsirləri var. Hansı ki, dərdi xərçəng xəstəliyə əmələ gətirir. Bunun üçün mütləq ki, kremlərdən istifadə edərkən tərkibində SPF tərkibli kremlərdən istifadə olunmalıdır. Və plus da onun istifadə olunma qaydası var. Məsələn, xanımlar düşünürlər ki, bunu az istifadə eləyim, bir dəfə istifadə eləyim, bəsdir. Xeyir, 2-3 saat müddətində istifadə olunur, bir üzdə qalır 2-3 saat, 5 saat və ondan sonra ikinci dəfə bir də həmən şey istifadə etmək lazımdır ki, şüalardan qorusun insanı. Eyni zamanda istifadə etmə qaydası necədir? Yəni, qalın mütləq deyil ki, vurulsun tonal krem. Ümumiyyətlə, elə vurulmalıdır ki, bütün bölgələri örtməlidir. Və orada bir tərəfdə çox, bir tərəfdə az olanda başlayır ləkələr əmələ gəlməyə üzdə. Bəzən deyirlər ki, yayda mənim üzümdə ləkə əmələ gəldi. Yəni, bu düzgün istifadə etmə qaydasından əmələ gəlir. Yəni, düzgün istifadə olunmalıdır. Aydındır. SPF tərkibli şeylərdən, yəni tonal kremlərdən. Aydındır. İndi isə gəlin... Gələndə make-up-a, bəli, üzr istəyirəm, sözü kəsirəm. Yəni, yüngül, fresh makyajlardan istifadə etmək lazımdır ki, hansı ki, qat-qatlardan yox. Məsələn, biz vizaj üzrə professionalıq artıq bilirik ki, məsələn, hansı tonal kremi hansı dəri tipinə uyğundur. Məsələn, məsaməli dəriləri var, orta dəriləri var, daha üzrədə sızanaqlar olan dərilər var. Bunlarda, məsələn, orta normal dərilərdə fresh makyaj üçün yüngül tonal kremlərdən istifadə etmək lazımdır. Yəni, biz markaları bildiyimiz üçün bəzi xanımlarımız, evdə xanımlarımız bilmir. Məsləhət görərdim ki, onlar vizajistlərindən hansı ki, ziyafətə gələndə tövsiyə alsınlar. Bəli, mən üzümə hansı tonal kremi vura bilərəm. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. Gələn kimi müğənnidən, xanəndədən nə istəyərlər? İfa! Gizlincə onlardan xəbərsiz getdim, mahnı yazdırdım. Çalışıram ki, öz sənət dostlarımın o pisin belə mən tamaşaçıya onun namını verməyim. Biz düşüncəmizi hansı şəkildə ötürməyi bacarırıqsa, yalnız və yalnız o şəkildə də bizə geri dönüş olar. Tələbə götürən birinci onun ritminə fikir verirəm. Görəsən, mənim bu duyğuya niyə ehtiyacım var idi? Bu günün dəyərini bilmirlər, qədrin bilmir bizim gənclərimiz. Sənəti əyləncəyə çevirməyək. Söhbətin dəmin tuta bilirik. Mən bugün xanıma yüngül fresh makyaj eləyəcəm. Aynə gözəl. Gündəlik, məsələn, tükana gedəndə mi, harasa gedəndə mi, belə sadə makyajdan istifadə edəməsindən. Kofi içməyə gedəndə, dostla, rəfiqə ilə görüşürsən. Adətən soyuq havalarda, Sayqı xanım qeyd elədiyi kimi, yəni... Qışda, məsələn, yoğun tonlara üstünlük veririk, hansı ki, tünd rənglərə üstünlük veririk. Yayda isə şaftalı şey rəngi, nə bilim, bu rozlu tonlardan daha çox istifadə olunur. Çəhrayı tonlardan. Çəhrayı tonlardan, bəli. Tamam, nədən başlamaq lazımdır makyajda ilk olaraq? İlk öncə lazımdır ki, dəriyə qulluq. Make-up üzdə qəşək oturması üçün mütəmadi olaraq üzə qulluq lazımdır. Yəni, birbaşa bir də görsən, bizə də gəlirlər müştərilər, məsələn, üzə qulluq olmayan dərlər var ki, hansı ki, eyni makyajı eləyirik. Başqa xanımda fərqlidir, bu xanımda fərqli görsən, çünki üzə qulluq yoxdur. Öncədən evdə qulluq eləməlidirlər üzlərinə. Makyajdan öncə nəmləndirici vurulmalıdır üzə. Fərqi yoxdur, quru dəri tipidir, yağlı dəri tipidir, mütləq ki, yəni tonal kremi qorumaq üçün nəmləndiricini istifadə etməlidir. Gəlir ki, siz başlaya bilərsiniz, etap-etap, göstərə-göstərə, tamam mı? Tamam. Başlaya, çünki bizim bir qonağımız da var. Mən istəyirəm ki, qonağımızı dəvət edək, mikrofon zəhmət olmasa. Aytac Süleymanlı gəlir. Xanəndəmizdə Aytac. Bəli, bəli. Və baxaq görə o hansı yeniliklərlə bizdədir. Aytac xanım, sabahınız xeyir olsun. Gəlin, xoş gəlmişsiniz. Sabahınız xeyir. Necəsiniz Aytac xanım? Çox sağ olun, siz necəsiniz? Xoş gördük. Mən elə gəlir ki, gələn kimi müğənnidən, xanəndədən nə istəyərlər? İfa! Buyurun. Buyur, əzizim. Düşünmə ki, axtarmıram, düşünmə ki, soruşmuram, düşünmə ki, gözləmirəm. Səni mən, səni mən, səni mən.
izlemekten bittim. Gündüz gece özüm aldatmaktan bittim. İnan inan daha ben, inan inan daha ben, inan inan daha ben. Düşünme ki axtarmıram, düşünme ki soruşmuram, düşünme ki gözlemirəm səni mən, səni mən, səni mən, səni mən. Arxandayam kölgə kimi, özlemekten bittim. Gündüz gece özüm aldatmaktan bittim. İnan inan daha ben, inan inan daha ben, inan inan daha ben. Dünya sona yetse de, ömrüm sona yetse de, ruhumun kıblesi sen, sen sen o sen sen. Dünya sona yetse de, yanındayım nefes kimi, bir ses kimi, aman aman. Gözlemekten bittim, özlemekten bittim. Gündüz gece özüm aldatmaktan bittim. İnan inan daha ben, inan inan daha ben, inan inan daha ben. Düşünme ki axtarmıram, düşünme ki soruşmuram, düşünme ki gözləmirəm. Düşünme ki axtarmıram, düşünme ki soruşmuram. Seni bravo. Bu neler? Teşekkürler. Bravo, teşekkürler. Çok sağ olun. Aha. Demeli Aytaç Süleymanlı. Aytaç Hanım bizim sevilen sənətkarımız. Bəli. Sevinç Hanım Sarıyevanın tələbəsidir və tələbəli müddəti artıq yəqin ki, bitib. Xeyr, hələ bu il qəbul oluram. Doğrudan. Hələ çox şey qarşıdadır. Hə, hələ indi başlayırsınız. İndi harada təhsil alırsınız? İlk öncə sabahınız xeyr. Ekran qarşısında yerləşən tamaşaçıları sabah və sizləri salamlayıram. Dəvətiniz üçün təşəkkür edirəm. Sevinç xanımla biz qonşu kanalların birində yarışmada tanış olmuşuq. Mənim musiqi təhsilim olmadığına görə Sevinç xanım öz öhdəliyinə götürdü məni ki, mən onun sinifinə gedim, yəni Aysəf Zeynallıda dərs alım. İnşallah ki, bu il qəbul olaram. Bu ildən... İndi hazırlaşırsınız ki, imtihan verir. Doğrudan təhsiliniz yoxdur, hə, musiqidən? Xeyr, musiqi təhsilini. Sırf, yəni, belə deyək də, özünüz... Bəli. Nəcə bu vaxta kimi bu qədər yəni istedadınız varsa, səsiniz var, heç yönəlməmişsiniz, sizi kimsə yönəltmədi? İcazə verməyiblər. Ailədən. Bəli, ailədə icazə verilməyib. Amma atam, anam İncəsənət Universitetini bitiriblər, hər ikisi də. Atam da musiqçidir, bəli.
Bununla belə icazə verir. İcazə vermədilər. İndi də icazə vermirlər. Neynirsiniz? Yox. Neynədir? Nəfəs haqqınızı uğradınız? Neynədir? Valideynlərinizə. İndi gizlincə onlardan xəbərsiz getdim, mahnı yazdırdım. Cengiz Kurtoğlu'nun Yorgun Yılları mahnısı var, onu yazdırdım. Heç birisinin xəbəri yox idi. Ondan sonra müşək gəldilər ki, yəni... Ona birisə ifa eləyərdiniz də, mahnını xatırlayayım deyə. Onu de, oxuyacağım sizə verilişinizdə. Yox, prosto, sadəcə. Canlı. Hə, canlı bir, bir balaca bir şey. Həm beni öldürdün, həm bəndəki seni. Böylə olsun istəməzdim. Ben mağlubum ama sen de kaybettin. Ben hayatı, sen de beni. Kapanmaz yarayım, gece gündüz kanarım. Göz göre göre yandı yıllarım. Gönlümde açan gonca gül olmadan kırıldı. Senin eserin bu yorgun yıllarım. Çok güzel. Ve valideynlerin ne dedi? He, ne dediler? Görenden sonraki uje oxuyuram. Həmişə həvəsim olub. Uşaqlıqdan bütün tədbirlərdə, məktəb tədbirlərində, bayramlarda falan çıxış eləmişəm. Amma böyüyəndən sonra icazə vermirdilər ki, yox, oxumaq nədir falan. Amma nə qədər deməklərinə baxmayaraq, bu mahnı yazdırandan sonra müjde dedilər başqa ki, yəni istedad var. Başqa sahədə bir təhsiliniz və s. fəaliyyətiniz olub? Heç yox, olmayıb. Evdə olmuşsunuz məktəbdə? Yox, klinikada işləmişəm, yəni onu deyim. Klinikada işləmişəm. İndi artıq belə deyək, icazə var, artıq yol açılıb. Maraqlıdır, müsabiqələrə qatılmaq, digər, məsələn, qonşu kanalda qatılmış. Artıq çox vaxt, məsələn, sizin tərzinizi oxuyanlar harada parlayırlar? Bu, Türkiyədəki yarışmaya və s. qatılanda, səs yarışmalarına qatılanda. Azərbaycanda da olan yarışmalar var. Daha böyük musiqi yarışmalarına, məsələn, qatılmaq fikriniz var mı? Hər kəsə göstərmək üçün. Var, mənim ən böyük dəstəkçim də anam olub. İndiyə qədər də anamdır. Ondan sonra da mən Sevinc müəlliməni yaxşı ki tanımışam. Həmişə o sözü deyirəm. Yaxşı ki onu tanımışam, yaxşı ki var, həmişə yanımdadır. Yəni, ən birinci kanallardan dəvət alanda ən birinci yığdığı insan, yəni tələbəsi mənəm. Məni yığır ki, hazırlaş qızım gəlirik. Ya o biri tələbələr də şəkəcəklər, belə qolmalar. O biri tələbələr də yığır. Sevinc müəllimə. O biri tələbələr də yığır, amma ən çox, yəni çox istəyir də belə deyim. Mən də onu çox istəyirəm, ondan irəli gəlir yəqin ki. Mənim üçün maraqlıdır görüm indi. Hə, bu fikirlərə Sevinc xanım nə deyəcək? Fikirlərə Sevinc xanımın özü nə deyəcəyi? Amma gedək əvvəlcə bir salata baxa görək salatın vəziyyəti necədir? Görək də nə alındı? İstəyirsinizsə siz də gəlin. Gəlin görək sizin mətbəxtdə məharətiniz necədir, onu da öyrənək. Çünki Nurlan bəy artıq maşallah olsun bir göz qırpımında bizim bu bacarıqlı aşpazımız artıq salatımızı hazırladı. Görürsən? Halal olsun. Sən necəsən mətbəxtdə? Heç nə bacarmıram. Allah. Onu da Sevinc xanım öyrədəcək. Tələbə olaraq göndərək yanına. Yəni çox ingil yeməklər bacarım da belə. Bu yağı belə qoydun ki... Bu sosudur. Əgər az olsa, əlavə eləməyin. Mənə bax. Bəlkə azdır. Çox eləmədə. Birdən bir şefin öz damaq ləzzətinə baxa görəyən ətər edib. Mən... Öz damaq ləzzətini gəl bir servis edək görək nətər alınıb. Mən bilirsən də, mən özümə çıxardacağım. Sən niyə bunu götürürsən ki, sənə qabağında var da? Açsan, Sayqa xanım, necəsən? Mən yaxşıyam. İndi salatı necə yiyəcəksən, iştahla yiyəcəksən, yoxsa elə belə dadına baxacaqsan? Mən hər şeyi ya iştahla yerəm, ya da ümumiyyətlə yemirəm. Yemirsən. Bəli. Ən çox sizin yeməklə aranız necədir? Yaxşı hazırlamaqla aranız yoxdur, başa düşdük. Yadına bax. Bəs yeməklə? Yeməklə kimin? Mikrofona. Yeməklə aram çox yaxşıdır. Ümumiyyətlə yeməklə kimin arası yaxşıdır? Birini özümdən götürür. Hiss olunur. Amma yox, niyə elə adamlar var ki, yeməyi o qədər sevmirlər? Hə, heç o qədər sevmirlər. Baxın. Hə, maşallah de. Mən keçən efirlərdə də demişdim də ki, yəni əgər siz yemək yiyib doymuş olsanız belə, siz görsəz ki, mən yemək yiyirəm, acacaqsınız. Çünki çox iştahla yiyirəm. Bilmirəm də, bu yaradılışdan belədir. Yəni, xüsusilə nə seyirəmirəm, ancaq...
Zəhmət olmasa bir daha indi ekran qarşısında olan tamaşaçılarımıza başa sala bilərsiniz də. Nəyi, necə, hardan başladıq? Deməli, bir dənə filini götürürük. Onu doğruyuruq, marinad edirik. Marinada nə gedir bunun? Duru yağ, bitki yağı, duz, istiot. İndi mən səsini sarımsağı da vurmaq olar, rozmarin. İndi yəni, öz ağızladığınıza uyğun da yəni, ev şahidini hazırlamaq üçün. Yəni, marinad edirsiniz onu. Bəli. Kahı, ıspanaq, portağal, pomidor, balqabaq tumu, brokoliyə qaynadırıq onu. Amma tərəvəzləri qaynadanda çalışıb çox qaynatmaq lazım deyil onu. Yəni, içindəki vitaminləri ölməsin deyə. Bir də, hazırsa bir 10-15 dəqiqə. Bəli, yəni ala çiğ də, yəni aldintə deyirlər ona. Mətbəx deyilində aldintə. Mən brokoli gəlmək. Ala çiğ. Davam edin. Və portağalı bir segment idi, yəni ətin götürəndən sonra portağalın özəyi qalır. Onu sıxırıq, limon sıxırıq, biraz bitki yağı, duz, istiyot, sos üzərdirik, qarışdırırıq. O hansı ki bu sosdur? Bəli, bu sosdur. Yəni salata dadı gətirən. Və bu bitəndən sonra əlavə üzərinə heç bir yağ vurulmur. Qızartdığımız toyuğu, xeyr, qızartdığımız toyuğu uzun-uzun doğruyuruq, salata qatırıq. Əladır. Nöqtə. Doydunuzsa başlayaq gedək. Bu həm dietikdir, həm vitamin. Doymamışam amma çox qəşəngdir. Bu dietikdir, sən doymaq üçün deyil, deyir. Usta deyir. Amma çox dadlıdır, həqiqətən. Toyuğun xüsusi ləzzəti var. Aha. Sousunda bir ayrı ləzzəti var. Balqabaq tumları da bir başqa aləmdə. Əslində mən başqa produktlarını da işləyə bilərdim. Yəni hamı evində olsun deyə, hamı rahatlığına eləsin deyə. Biz də hər dəfə onun tərəfdarıyıq ki, o ərzaqlardan istifadə eləyək ki, o hər kəsin evində var. Dolabda var. Sonra soyuducunu açarıqsa soyuducu da var. Ona görə belə deyək də, evdəki ərzaqlardan hazırlanan dietik salat. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edir. Çalışıram ki, öz sənət dostlarımın o pisim belə mən tamaşaçıya onun namını verməyim. Biz düşüncəmizi hansı şəkildə ötürməyi bacarırıqsa, yalnız və yalnız o şəkildə də bizə geri dönüş olar. Tələbə götürən birinci onun ritminə fikir verirəm. Görəsən, mənim bu duyğuya niyə ehtiyacım var idi? Bu günün dəyərini bilmirlər, qədrini bilmir bizim gənclərimiz. Sənəti əyləncəyə çevirməyək. Söhbətin dəmini tuta bilirik. Və bayaqdan danışırdıq. Müəllimimiz belə, sənətkarımız belə dəstək olur, hazırlayır. Bəli. İndi özünü çağıraq. Bəli. Bir özündən də soruşaq görək, siz necə tələbəsiniz? Necə öyrənə bilirsinizmi? Salat. Razıdırmı sizdən? Görək, qəbul ola biləcəksinizmi bu il Asif Zeynalıya? Hə? Asif Zeynalıya. Aha, o zaman bizim sevilən sənətkarımız, Respublikanın əməkdar artisti Sevinç xanım Sarıyeva bizimlə bərabərdir. Sabahınız xeyir olsun, Sevinç xanım. Sabahınız xeyir olsun. Necəsiz? Gəlin. Gəlin, gəlin. Salam, sabahınız xeyir olsun. Necəsiz, mənim əzizim? Təşəkkür edirəm. Xoş gəlmişsiniz. Baxın, həmən. Sayqam, öpürəm, ürəyim. Necəsiz? Üzərimi döpürəm. Sabahınız xeyir olsun. Bayaqdan orada Bir dadına baxın, bizim Nurlan ustamızın, brokoli. Şefimizin. Mən brokoli var, ya bu, brokoli, də bu. Evdə bu saatlarım məndə, 2 dənə almışam o gün. Hər dəfə yoldaşıma deyirəm ki, brokoli, bunun elə gözəl supu olur. Supu, əla supu olur. Özünüz hazırlayırsınız? Özüm hazırlayıram. Buna nədə belə vurdu o? Bu toyuq qızartmasıdır. Bəli. Baxın. Ateş kızım yemişsə? Canım mənim. Əsas odur ki, siz dənə deyin ki, dadı sizin xoşunuza gəlirmi? Bu dietik salat. Bunun soğusu nədir? Soğusu nədir? Portağal, limon, bitki yağı, duz istiyorsa. Portağal, limon. Və bitki yağı, duz. Bəyəndim. Çox qəşəngdir, həqiqətən. Süper, əla.
Tamam. Eləsə. Çox gözəl. Əllərinizə sağlıq. Fariz bax doymuyor hələ yer. Gəlin keçək efirə. Dietik salat Əvvələ... olduğuna görə hələ doymuyubdu bizim çox, çox Fariz. Nurlan, təşəkkür edirəm əzizim. Çox sağ ol. Əlin qolun var olsun. Minnətdaram, mən sizə minnətdaram. Allah sizdən razı olsun. Hər şey əladır. Gününüz uğurlu keçsin. Və tamaşaçılarımıza deyin. Nə deyərdin? Günləri uğurlu keçsin. Pasiv olsunlar. Belə qəşəng salatlar hazırlasınlar. Yesinlər. Təşəkkürlər. Əlinizə sağlıq. Əlləri qızıl, özü utanacaq. Bəli, bəli. Buyurun. Sevinç xanımla söhbətə keçməzdən əvvəl təklif edirəm ki, qəşəng bir ifasını dinləyək. Mütləq. Bəli, o bülbül səsdən bir ifa dinləyək. Əvvələ sabahınız xeyir olsun. Bir daha deyirəm. Salamlayıram. Siz gəldikcə belə studi pavilyonunuz çox gözəldir. Rənglər sayqanın zövqüdür, bilmirəm. İkinizin də zövqü olar həm də hər halda. Çox gözəldir. Həqiqətən belə bir siz gözəl belə enerji götürür adamı. Hələ Sevinç xanım bu harasıdır? Hələ kanal bilirsiniz nə sürprizlər hazırlayır sizin üçün. Gözünə hələ görəcəksiniz. Amma bu arada deyim ki, o bax eynidirlər ha, qara-qırmızı. Eyni geyiniblər. Buyur əziz. Gəlsin musiqimiz. Sahil bağı aşkı taşın.
hamı köseller barışır, hamı köseller barışır, hamı köseller barışır, hamı köseller barışır. Hiç küsmeyin yeridir mi yar, de küsmeyin yeridir mi yar, hiç küsmeyin yeridir mi yar, de küsmeyin yeridir mi yar, hiç küsmeyin yeridir mi yar, de küsmeyin yeridir mi yar, hiç küsmeyin yeridir mi. Teşekkürler Sevinç Hanım, hoş gelmişsiniz. Gəlin əyləşin. Heç kim küsməsin, bir-birimizdən küsürlər barışsınlar. Əlbəttə ki. Vallahi küsürlük yaxşı deyil, ev yoxdur. Bir-birimizi bağışlamağı bacaraq. Sabahınız bir daha xeyirli olsun, uğurlu olsun, verilişiniz daim baxımlı olsun. Çox gözəl bir verilişdir, vallahi. Səhər tezdən insanlara gözəl bir pozitiv enerji götürürsünüz, gözəl müsbət enerji götürürsünüz. Bu, sizin işiniz demək olar ki, səhər-səhər hamını işə yola salmaqdır da. Hər bir evdən, hər kəsi öz işinə yola salırsınız, gözəl bir enerji ilə. Bəli, bax, enerji dediniz də, müsbət enerji, pozitivlik. Sizcə enerji nədən, pozitivlik nədən yaranır? Mənə elə gəlir ki, insanın qəlbi düz olmalıdır, qəlbi təmiz olmalıdır, insanın daxili düz olmalıdır. Mən bayaq deyirəm, bax, mən ömür boyu küsü saxlaya bilmirəm, kinli adam deyiləm, qətiyyən. Tez bağışlamağı bacaram, bax, bacaram, qızım da bilir ki, mən o bağışlayıram, deyirəm, eybi yoxdur. Bu insanın, onu olduğu kimi, o cür qəbul edirəm də, bu insan belə bir insandır. Amma bir şey var ki, qırılıram da, yəni. O insanla danışıram da, gülürəm də, amma qırılıram Sayqa xanım. Haradasa, yəni elə içdən qırılıram ona qarşı. Amma üzünə bildirməsiniz. Amma yox, üzünə bildirmərəm. Deyirəm, görüm, ona şans verirəm. Görüm, özünü düzəldirmi bir dəfə, iki dəfə, üç dəfə. Deyirəm həmişə ki, ola bilər. Və hətta oturub danışanda belə o müəyyən məsləhətlər var ki, deyirəm ki, məsələn, sən bunu belə eləsən, belə olar, belə eləsən, belə olar. Və yaxud da insan gərək belə olar, misal gətirirəm ki, görün bu özünün qabına nəyəsə qoya biləcəkmi? Qoyan qoyur, qoymayan da ki, qoymur. Sənət dostları arasında bəs necədir münasibətlər? Hamı ilə çox gözəl. İndi siz gözəlsiniz, siz başa düşdüm, bəs sizə münasibət necədir? Valla heç kimlə mənə bir pislik görmürəm də. Heç görmürsünüz, belə gəlirsiniz, birdən belə gözsüzlər siz gələndə. Onu da bilirsən. Onu da yəqin Sevinç xanım görmür. Onu da görmürəm, Sayqa. Yəni, keçəndə belə yanımdan deyirəm, ay bacı, niyə salam vermirsən adama? Yəni, onu belə mədəni şəkildə başa, ay bacı, niyə adama salam vermirsən? Hə, görmədim. Görür, eləsi var, görür, qəşək də görür. Və bir də nə var bizim bu sənət adamlarında? Mən ümumiyyətlə verilişlərə baxmıram. Amma oturub qəşək müzakirə eləyir. Hər şeydə nə xəbərlər var? Hər şeydə nə xəbər var. Amma yox, otururam, bax, hamıya qulaq asıram ki, sabahlar mən, bax, efirə gəlirəm, tutalım, siz mənə sual verəndə filan kəs, deyim, hə, tanıyıram. Olmaz, sənət adamı, hansısa sənət adamını tanımamaq, tanımasan belə gərək efirdə də deyəsən ki, hə, belə, yəni, bir az yanaşmanı elə göstərəsən ki, güvə tanıyırsan da, bu bizim tamaşaçılara, ümumiyyətlə, mən bayaq da, bax, bir dənə belə dostlar arasında söz düşüb, deyirəm ki, ümumiyyətlə, mən həmişə çalışıram ki, öz sənət dostlarımın o pisim belə mən tamaşaçıya onun namını verməyim. Olmaz. Biz sənət dostlarıyıq, sənət adamı, biz bir ailəyik. Məncə də. Mənim üçün bu sənət aləmi, bir doğmalıq var bizim sənət aləmində. Başqa sənətlərə baxanda bizim sənətdə bir doğmalıq var. Biz artıq, biz ailə, mən kim istəyər ki, ailəsinin pisi çölə çıxsın? Yox. Mən də istəyərəm ki, mənim sənət aləmimdə o ailəmin pisi çölə çıxmasın. Çalışmıram. Məncə də. Olmasın. Məncə də. Xatirə xanım, necədir vəziyyət orada? Deyəsən, bitirmişik artıq. Bitib artıq. Aha. Mikrofonu götürək zəhmət olmasa. Gördüyünüz kimi günlük fresh makyajdan istifadə etdim. Hansı ki, günlük xanımlar özləri istifadə edə bilərlər. Linerdən istifadə etmədim tamamilə. Nəmləndirici vurdum. Xanımın baxmayaraq ki, üzündə problemlər var idi, öncədən gördünüz. Ona görə də bir az iki tonalı bir yerdə qarışdırdım, ancaq fresh elədim. Gördüyünüz kimi şaftalı tonlarından daha çox stinlik vermişəm, dodaq boyasında ona uyğun etmişəm. Parıltı burada mütləqdir. Saç adətən xanımlarımız son dönəmlərdə daha çox havalı buruqlar, kırıq fönlərə daha çox üstünlük verirlər. Buna görə də bugün xanımın saçını, yəni bunu adətən özləri də evdə edə bilərlər. Bu dəqiqə evdə xanımlarımız vizajistlərdən daha yaxşı
Saç. Yəni bu dəqiqə hamı bacarır bunu. Yəni çətin bir şey deyil. Evdə də eləyə bilərlər özləri üçün. Havalı buruq etmişəm. Təbii ki, yaz yay fəslinin öz saç tonları var. Buna baxmayaraq mən düşünürəm ki, zövqlər müxtəlifdir. Hər xanıma da eyni saç tonu getmir baxmayaraq ki, yaz fəslidir. Baxmayaraq ki, qış fəslidir. Adətən qışda soyuq tonlardan istifadə edirlər xanımlarımız. Amma yəni baxır kimə nə yaraşır. Mən belə düşünürəm. Yəni fəsillə bağlı deyil. Yazı qışı yoxdur. Yazı qışı yoxdur, bəli. Ancaq ki günlük makiyaj daha sadə olmalıdır düşünürəm. Günəşdən qorunmağa görə SPF tərkibli tonal kremlərdən daha çox indi sənət adamlarımız efirə çıxırlar deyə, yəni buna diqqət etməyə bilərlər, amma gündəlik kim ki tölə çıxır, məsələn, xanımlarımız. Əslində sənət adamları məncə buna daha çox diqqət etməlidirlər, çünki bizim burdakı işıqlarımız belə studiyada görsün nə qədər çox işıqlar. Onu artıq vizajistlər özləri bilirlər deyə mən o sənət adamlarını şamil etmirəm. Hansı ki xanımların, evdar xanımların, digər xanımların bu sahədə heç ümumiyyət anlayışı yoxdur. Onlara məsələn tövsiyələr almadılar. Hansı SPF kremlərdən istifadə etmədilər. Fresh görünmək üçün hansı tonal kremlərdən almadılar. Yəni bunu nəzərdə tuturam. Gündəlik məsələn soyuq tonlardan yox, açıq yay fəslinə uyğun rənglərdən istifadə etsələr daha məsləhətdir. Freşi saxlamaq üçün üzdə, yəni freş görünüşü əldə etmək üçün makiyaj nəm görsənir də, bunun üçün pudradan istifadə etmək olmaz. Yəni onda artıq matlaşır. Ona görə mən pudra istifadə etmədim, qrimdən də istifadə etmədim, birbaşa ənlikdən istifadə etdim yanaqlarına. Tonal krem, ənlik, highlighter, göz teni və salam. Öz-özüm bəziyib, bax, bugün saçın özü düzəldiyib. Çox gözəl. Öz-özüm bəziyib. Bu dəqiqə texnologiya elə bir inkişaf edib ki, yəni YouTube-a baxır xanımlar, bir çox səhifələrə baxır, yəni özləri də öyrənir. Gəlin o zaman analiz edək makyajı. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edir. Biz düşüncəmizi hansı şəkildə ötürməyi bacarırıqsa, yalnız və yalnız o şəkildə də bizə geri dönüş olar. Tələbə götürən birinci onun ritminə fikir verirəm. Görəsən, mənim bu duyğuya niyə ehtiyacım var idi? Bu günün dəyərini bilmirlər, qədrini bilmir bizim gənclərimiz. Sənəti əyləncəyə çevirməyək. Söhbətin dəmini tuta bilirik. Yaxınlaşın bura. Aytaç xanım, baxaq görə makiyajda Aytaç xanım bugün hansı səhvlərə yol verib? Aha. Məncə bura gələrdi, üzünü kamera daha yaxşı göstərək. Gəlin bura. Oradan dursa daha iyi gözəl. Oradan görünmür. Saçınızı da özünüz eləmişsiniz, Aytaç xanım. Saçı çox qəşək, havalı. Mən düşünürəm ki... Görünmür xanımın üzü. Gəlin bura, Aytaç xanım. Baxın, mən yerimizi dəyişək onda. Baxın, aha. Aha. Deməli, Aytaç xanım saçını çox qəşəng eləyib. Mən deməzdim ki, bu xanım evdə edib, hətta stilistlər kimi, yəni havalı, özünə uyğun tərzdə edibdir. Layneri özü çəkdiyinə görə müəyyən qüsurlar ola bilər, amma öz sifət quruluşuna uyğun eləyibdir. Tonal krem, hansı tonal kremdən istifadə edirsiniz? Yəqin ki, dərinizə düşdüyü üçün siz ondan istifadə edirsiniz. Rəng tonunu düzgün seçibmi tonal kremin? Deyərdim ki, düzgün seçib, bəli. Yəni, qeyminə uyğun. Nə oldu hamısını düzəlib, bir səhv tapmadı? Ümumiyyətlə, dodaq boyası qırmızı olanda mən səhvi qeyd elədim. Yəni, orada laynerdə biraz düzgün... Aha, kibriyi də belə özü qoyub. Tövsiyə eləyin, liner necə? Aytaç, kibriyi də özü qoymuşsun. Məsələn, Aytaç xanım, sizdə liner dibdən yox. Məsələn, iri gözlü xanımlarda liner ucdan olanda daha yaxşı olur. Yəni, tövsiyəm sizə odur ki, sizin gözünüz daha iridir. Lineri kənardan çəkin, diblərə uzatmayın. Kibri sizə görə çox böyükdür, gözünüzə görə. Daha da sizin gözünüzü belə iri göstəribdir. Bəlkə özü istəyir, Türkan sonra kimi görünmək istəyir bəlkə. Amma belə deyə... Mikrofonu bir dənə Aytaç xanıma verək. Amma qırmızı dodaq boyasının çox düzgün seçibdir xanım, rənginə düşür. Yəni, rəng tonu var, tünt qırmızı var, al qırmızı. Yəni, deyərdim, şit deyil, çox gözəl rəng seçibdir. Yəni, qırmızı dodaq boyasından düz qeyd eləyibdir, bir dənə liner bəs edir. Yəni, gözü abartı etsəkdə dodaq qırmızı artıq çox abartı görünərdi.
Yani deyirdim ki... Ama deysen de qeyd elədin ki, sən elə böyük kipriklər sevirsən. Bəli, bəli, kısa kipri xoşlamam. Əslində kısa da varımdır, böyük də varımdır. Mən özüm qoyuram kipriklərimi. Siz qrimdən istifadə etməmsiniz hər halda yüz kontrolamasından. Hə, Ateç xanımın... Bir dənə yanağıma vurmuş. Gəlin o zaman edək. Qüsurları itirmək üçün. Eləyə bilərsiniz indi. Olar. Gəlin, kontura ehtiyac var üzdə, gəlin kontur edək. Olar. Bəli. Çünki təşəkkür stilisti. Elə oradan əyləşsin. Xatirə xanım, bəli, gəlin əyləşin. Baxaq görək, hansı dəyişiklik baş verəcək üzdə. Burada mən qeyd eləmək istəyirəm. Məsələn, Atəş xanımın üz cizgilərində biz məsələn, adətən üz iridirsə, bunu itirmək üçün kontrolama edirik ki, üz biraz da incəlsin. Burun iridirsə, bunu kontrolama edirik ki, biraz da demakiyaj var bizdə, yəni bilirsiniz. Vizajistlər edir, amma siz ona fikir verməmişsiniz hər halda. Hə, üzü incəltmək üçün. Üçün, burunu incəltmək üçün, çənəli önə çıxartmaq üçün. Narahat olmayın, daha qəşəng olacaqsınız. Xanımlar bilirəm, belə məqamda çox narahat olurlar ki, birdən istəmədiyim kimi olar. Amma Xatirə xanıma, yəni bütün xanımlar gəlirlər, o qədər xanım özünə ona əmanət edir. Mən baxanda bilirəm ki, Aytaş xanım tək tonalidən istifadə edib, bir də rumyanadan istifadə edib, qrimdən istifadə etməyib, etsəydi daha incə görünüş alardı. O zaman gəlin başlayaq, baxa görə nələr təqdə olunacaq. Çünki elə bir yerdə çalışır ki, orada qeyri-peşəkar adam yoxdur. Biz artıq bir akademiyayıq. Yəni, Anar Ağakşiyev salonunu hər kəs tanıyır, bütün tanımışlar belə tanıyır. Yəni, orada pis usta ola bilməz deyərdim. Bəli, Anar bəy də buradan salamlayırıq. Və buyurun, o zaman başlayın. Başlayaq. Kontrolamağa. Siz başlayın, mən bir qonağımız var, onu dəvət eləmək istəyirəm. Bəli, gəlsin, buyur. Beləliklə, biz axı bugün proqramımızın əvvəlində də qeyd elədik ki, pozitivliyimiz necə yaranır və psixologumuz var və psixolog bunu bizim üçün biraz, belə deyək, geniş formada izah eləsin. Hülkər xanım qonaq dəvət eləmişik, indi gedim onu qarşılayım. Gəl mənim gözəlim, gəl. Xoş gəlmişsən, buyur. Xoş gəlmişsən. Sabahınız xeyir olsun İlkər xanım. Necəsiniz? Maşallah, bu günlərin rəngləri fikir verirsiniz. Qara, qırmızı ilə. Buyur, əyləşil orada. Nə gözəl, bu günləri hər kəs elə bil ki, yalnız qara və qırmızı. Elə sən də elə uyğun gəlmişsən. Mən amma ağ mələyəm də, bilirsən də. Bizdə qara mələk Sayqa xanım iş. O iş Sayqa xanım baxır. Ağ mələk işlə də mən baxıram. Ona görə mən çox vaxt ağ rəng geyinirəm. Necəsən? Təşəkkür edirəm. Çox həmdə görmürdüm. Mikrofona danış, zəhmət olmasa. Çoxdan səni görmürəm artıq. Doğru da, artıq bir neçə ildi. Axırıncı dəfə, səhv etmirəmsə, 2021 idi, ya 22 idi. Bəli, ARB-də. ARB-də. Və bugün də Kanal S-də. Amma əsas odur ki, gözəl-gözəl proqramlarda qarşılaşaq. Doğrudur. Deməli, bugünlər biz nədən danışırıq, deyim sənə. Biraz geniş formada izahatını verməyini istəyərdim. Proqramımıza başlayanda dedim ki, bugün pozitivlik, ümumiyyətlə pozitivlik nə deməkdir, nədən yaranır, hərə bir cür anlayır, düşüncəni öncə düzəltmək lazımdır pozitiv olmaq üçün və pozitivliyi ötürmək üçün nə etmək lazımdır. Bəlkə bunu biraz analiz eləyək. Edək. Tamam. Məmnuniyyətlə. Belə izah etmək istəyirəm. Ümumiyyətlə, bizim bütün həyatımız düşüncələrimizdən ibarətdir. Çünki biz düşüncəmizi hansı şəkildə ötürməyi bacarırıqsa, yalnız və yalnız o şəkildə də bizə geri dönüş olar. Biz məsəl üçün deyək ki, bir insandır, müraciət eləyib ki, Hülkər xanım, özümü narahat hiss edirəm, pis hiss edirəm, amma həyatımda hər şey yaxşıdır, yolundadır. Amma özümü narahat hiss edirəm. Biz bu zaman şuuraltı çalışma edirik ki, insanın narahat eləyən məsələ nədir? Axırda gəlib çıxdığımız sonuç ona gətirib çıxardır ki, bu insanda məhz olaraq düşüncələrinlə əlaqədardır. Çünki biz bugün düşündüyümüz bizim sabahımızı yaradır, sabah düşündüyümüz isə digər günümüzü yaradır. Bu səbəbdən mütləq şəkildə fikir verməliyik, biz nə düşünürük? Necə düşünürük, nələrə diqqət edirik? Bunları mütləq etaplı şəkildə diqqət eləmək lazımdır. Və ondan başqa da praktikalar edirik. Məsələn, insandır deyir, özümdən asılı deyil. Nə etsəm də, yenə də qara fikirlər gəlir beynimə, depresiyaya girirəm, əhvalım, məsələn, insan var ki, havadan belə əhvalı dəyişə bilir.
Günəşli hava olanda əhvalı yaxşı olur, yağışlı hava olanda isə əhvalı pis olur. Bu da inanclarımızla bağlıdır. Çünki uşaqlıqdan eşitmişik ki, hava soyuqdur, adamın yuxusu gəlir, nə yatmalı bir havadır. Bunlar hamısı bizə ötürülərək gəlir. Yəni, etap-etap gəlir və bu bizdə inanc olaraq formalaşır. Önəmli olan bu inanclarımızı dəyişdirməkdir. Zaten iş prinsipimizdə də şuuraltı çalışmalardır. Biz düşünmək istəmirik, amma düşünürük. Çünki Bəli. Bizi düşündürən bizim şuuraltımızdır. Yəni, şuurlu şəkildə, məsələn, deyirik ki, bunu etmək doğru olmaz, bu şəkildə etməməliyəm. Amma bizim şuuraltımız bizi o həddə gətirir, çatdırır ki, biz o hərəkətləri, məsələn, edirik, o şəkildə düşünürük. Bunun üçün köklü dəyişimə ehtiyac var. Həm yəni, üzdən deyil. İnsan təbiətən də elə yaradılıb ki, mənfi düşüncələrə tez köklənir. Yəni, nəinki müsbət düşünmək. Yəni, insan boş dayananda insan alına yaxşı fikirlər gəlmir çox vaxt. Fikir verin, ancaq pis fikirlər gəlir. Gələcək qayğısı və s. Pulum qutaracaq, ay işim necə olacaq görəsən, ancaq pis düşüncələrə qapılır və bu da insanlar təbii ki, daha da həyatın çətinləşməsinə gətirib çıxarır. Ona görə bax, Sayğı xanımın bugün qərar verdi ki, məhz sizin kimi peşəkar bir insanla və digər qonaqlarımızla bu mövzunu müzakirə edək və bundan belə deyək də, bəlkə də insanlar ola bilər ki, bizim bugünkü efrimizdən çox faydalana bilər, həyatı dəyişə bilər bu düşüncə aspektini dəyişməklə. Bəli, bir çoxları deyir ki, biz kainata nə ötürürüksə onu geri alırıq. Bəli, doğrudur. Və kainata necə ötürmək lazımdır? Bunu bilənlər var, amma bilməyənlər də var. Eləsi var, deyir ki, hə, mən kainata necə ötürürəm? Bunun axı forması var. Məsələn, mən deyirəm ki, müharibə bitsin. Elə deyilmi? Müharibə davadır, qandır və bitsin sonluqdur. İkisi də negativdir. Amma mən deyirəm ki, əminamanlıq olsun. Olsun gələcəkdir, əminamanlıq bir sülh rəmzidir. Yəni, artıq biz fikirlərimizi cümlədə istifadə edəndə belə doğru istifadə etməliyik ki, çünki o hətta ağzımızdan açıldı, deyir ki, söz ki çıxdı ağızdan, artıq onu geri qaytarmaq mümkün deyil. Ona görə də ağızdan çıxan hər bir sözü sözlə olaraq, yəni hissə-hissə olaraq buna fikir vermək. Bir əlavə də eləyim, bax, sənin dediyin bu nümunəyə. Məsələn, deyirlər adətən belə, əslində xeyr-dua kimi deyirlər ki, Allah sizi ayırmasın. Bax, buradakı ayırmaq sözü belə əslində negatif anlamda olan bir sözdür və o, sən dediyin kimi, əslində kainat inkar çəkilçilərini başa düşmür. Ona görə onlara, məsələn, Allah sizi, məsələn, mehribanlığını daim eləsin demək lazımdır. Hə, daim eləsin. Daim eləsin. Yəni, bir ömür yaşayasınız bərabər. Yəni, bu cür sözlərdən istifadə eləmək lazımdır. Bir ömür xoşbəxtdir. Türklərin bir sözləri deyir. Bir ömür mutluluqlar deyirik bizdə. Məsələn, bizdə də bir ömür xoşbəxt olur. Yəni, bunlar nə ilə gəlir ki, bunların hamısı məhz bizim o pozitivliyə köklənməmizin səbəblərindən biridir. Elə deyilmi? Bəli, təbii ki, çünki biz işlətdiyimiz hər kəlməyə diqqət etməliyik. Hətta, belə deyək, Allahdan nə isə arzu etdiyimiz zamanda doğru şəkildə arzulamalıyıq. Məsələn, mən deyirəm ki, mən istəyirəm həyatımda, məsələn, bu olsun. Bu deyə bir şey yoxdur. Onu detallı şəkildə biz tam olaraq rənginə qədər, qoxusuna qədər, görüntüsünə qədər, sanki onu öncədən artıq əldə etmiş kimi hiss etməliyik və ondan sonra onu istəməliyik. Və yaxud da ki, mən xəstələrimlə işləyəndə hər zaman deyirəm, deməyin ki, məsəl üçün mən istəyirəm bu olsun. Sanki indi hal-hazırda varmış kimi niyyət edirəm və yaxud da. Məsələn, deyək ki, bu evi almağa mən bugün niyyət etdim. Niyyət edirik. Ondan sonra o evin, belə deyək, neçə otaqdan ibarətdir, görünüşü necə olsun, onu hiss edərək. Özün sanki onun içərisində, sən əyləşmirsən. Sanki, bəli. Özür istəyirəm, belə bir deyim də var, deyir, ay Allah, gecə tez istəmirəm, mənə ev nəsib elə. Bu necə, bu gözəl bir fikirdir də, yəni. Gecə tezi bilirsiniz necədir, bunu biz artıq, belə deyək, atdıq gələcəyə. Bilmək olmur nə zamansa.
Biz konkret vaxt qoyduğumuz zaman hədəflərimizə daha tez çatırıq. Və necə ev? Hamısını biz artıq qərarlaşdırmalıyıq özümüz üçün. Hamısını xəyal edirik, xəyal gücümüzlə və bizim 5 duyu orqanımız var hər birinlə. Eşitməkdir, görməkdir, dad bilmədir, qoxu bilmədir, toxunmaqdır. Bunların hamısını birləşdirdiyimiz zaman bu zaman biz hədəflərimizə daha tez çata bilirik. Beyin artıq bir qalışqa qoyur ki, buna inandı. Artıq inandı. Mən bu dəqiqə desəm ki, Sayqa xanım, siz əyləşmisiniz, qara rəngdə şalvar var, ayaqqabınız qaradır, maloşin rəngdə stoldur. Ondan sonra artıq 5-ci sözü dediyim zaman sizin şuuraltınız mənə tabi olur. Çünki inandı. Çünki mən bunları sadaladım, doğru sadaladığım üçün. Artıq beyniniz ona inandı. Bundan sonrakına artıq mənim dediyimə inanacaq. Baxın, proqramımızda bizim bir çox təbii ki qonaqlarımız olur. Sizin sadaladığınız o bu qoxuydu, dad bilmədi, sonra görmədi, eşitmədi. Bunları məsələn bizim salamlayırıq burdan Əzizi. Əziz bizdə deməli hesablama məsləhətçisi idi də, mütəxəssisi idi. Və orada o doğum tarixi ilə hesablamalar eləyir də. Məsələn, əgər mənim doğum tarixim 25 idisə gün olaraq, 2 üstə gəl 5 eləyir 7. 7 rəqəmin altında nələr varsa ondan çıxış eləyərək və sizin sadaladığınız bütün bunların hər birini o orada deyil. Məqsədli formada bu işin dalınca gedmək. Belə çıxır ki, belə deyək, hesablamalar və psixologiya, bunlar hamısı eynidir. Bir-birinlə bağlıdır. Haradasa bir-birinlə bir əlaqəsi var. Bir-biri ilə əlaqəsi var. Çünki zaten biz işlədiyimiz zaman bir metodla işləyə bilmərik. Bir insana fayda verən digər insana fayda verməyə bilər. Məsələn, mən deyək ki, kuantumla gedirəm və yaxud NLP ilə gedirəm. Mən baxanda ki, insana o artıq təsir etmir, mən yolumu dəyişməliyəm, başqa yöndə getməliyəm. Çünki sizə etdiyim digər insana təsir etməyə bilər. Yəni, çünki hər birimizə fərdi yanaşılır. Yəni, insandır gəlir, hər kəsin fərdi yanaşması var. Yəni, eyni tərzdə yanaşa bilmərik. Və eyni tərzdə də insanı, belə deyək, yönləndirə bilmərik. Zatən klasik psixoloq deyiləm ki, insan gəlsin, mən məsləhət verim ki, bunu et, bunu et, yaxşı olacaqsan. Bununla iş dəyişməz. Zatən ətrafımızda yüzlərlə insan var bizə məsləhət görən ki, bunu et, bunu bu şəkildə elə. Ona qalsaydı, yəni hər kəs tam şəkildə nə edəcəyini bilərdi. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. Proqramımızın baş sponsoru Sab. İllərin dadı, süfrələrin bəzəyi olan Doktorska, qavyajı kalbasalar, gəncə doğğası, pəhriz kəsmiyi cürbəcür olan Sab ət və süd məhsulları, halal məhsullar istehsalçısıdır. Belə ki, Sabın bir döymə sucuğu da var. Onu bir dəfə dadan, yenə dadmaq istəyəcək. Hələ camış qatığı, əsil manqalların şahı olan kalbaslıq sosislərin ləzzəti, halallığı, hər bir prosesi müasir texnologiya, unikal reseptura, və keyfiyyətə daimi nəzarət prinsiplərini əsas götürərək hazırlanır. Sab illərdir yalnız halal məhsulları istehsal edir. Təşəkkürlər, Sab. Bu, əslində, mövzular son dönəmin aktual mövzulardır. Yəni, yeni-yeni artıq kəşf olunub və insanlar müzakirə eləməyə başlayıb bu enerji, kainat və s. düşüncə gücü ilə istəkləri, arzuları gerçəkləşdirmək. Yəni, siz gənc ikən, o dönəmlərdə heç belə söhbətlər yox idi. Belə söhbət yox idi. Bəs arzulara çatmaq üçün, məqsədlərə çatmaq üçün hansı üsullardan istifadə edirdiniz? İnanırsınız, mən birdən çönüb elə o uşaqlığımıza dönəndə biz qayğı nədir bilməmişik. O arzu ilə yaşamışıq, hansısa biz əl çatmaz olub da bizim arzularımız. Yəni, bu günlərim açırıq deyilə, biz açığı deyiləm, bizim uşaqlığımız elə bir dönəmdə yaşamışıq ki, 80-70-ci illər olub da, 90-cı illərə kimi.
O vaxtı biz bilmirdik xəbərlər verilişi nədir. Gözləyirdik ki, qutarsın, günün ekranı qutarsın, zaman verilir. Yadınızdadır da, günün ekranı qutarsın, zaman proqramı qutarsan 22:30-da 11-in yarısı nə filmi verəcəklər? Hansı filmə qulaq asacağıq? Biz artıq oturur. Amma bu günləri mən baxıram. Elə ona görə də bizdə o qədər belə ətrafımızda həddindən artıq belə xoşa gəlməz. Sürətlə gedir, qarışıqlıq var. Körpə uşaq gözün açandan açır sosial şəbəkəni, orada hər şeyi görür. Biz bilmirdik bunlar nədir. Çünki biz bilmirdik o qayğı nədir, o düzdür arzularımız olub. Məsələn, mənim arzum olub ki, böyük səhnələrə çıxım. Özdə kimsə deyir, ay Allah, arzuma çatmaq üçün belə bizim dönəmimizdə qız nədir, oxudu nədir. Belə bir, məsələn, düzdür, bugün o fikir artıq köhnəli o ki, o fikiri mən heç istəmirəm. Dilimə gətirim, amma o dövrdə vay, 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 filan yazın qız oxudu, belə bir dönəmdə yaşamışım. Səhniyə çıxdı. Səhniyə çıxdı, sən nə danışırsan? Görən onu kim alacaq? Ay Allah, alan olmayacaq, qaldı evdə. Yəni, bugün artıq amma mən baxıram, analar, atalar belə öz qızlarını gətirirlər mənim yanıma ki, mənim qızım istəyirəm ki, səhnədə çıxsın, oxusun, başqaları kimi, o da maşın sürsün. O dönəmdə mən bir dəfə maşın öyrənirdim belə, elə öz uşaqlığımdan danışıb. Bizim ailə biraz belə o dönəm üçün həddindən artıq müasir ailə idi. Çünki anam da, atamda da qeyr, belə çox dünya görüşü bambaşqa cür idi. Düzdür, anamda da tamamilə ondan üstün idi. Mənim qardaşım maşın sürürdü, kənd uşaq olmuşdu da. Kəndin aralığında belə kənd yolunu, ana yolundan gəlib öz küçəmizə dönəndə orada bir balaca qazılmış bir yer vardı. Mən düzgün dönə bilmədim, maşını götürə bilmədim. Gəldim, maşın orada düşdü, o çıxura. Siz təsəvvürün çıxıb indi gəlib, məsələn, müəyyən qohum əqrabada gəlib, hamı toflaşıb maşını. Onu belə çıxardanda hamı belə eləyir, görürəm, baxırlar mənə bütər. Qız nədir, maşın nədir, gör hansı zamanada yaşayırıq, üzüm dönsün az zamana. Gəlib deyirəm, onlar bu zəmanəni gör, zamana deyirlər də o vaxt. Yəni, onlar bu zəmanəni görsəydilər, ümumiyyətlə belə onlar tamamilə başqa cür olardı. Yəni, o dönəmdə belə, yəni bizdə tamamilə başqa qayğısız, elə bir ki, uşaqlığımız uşaq kimi yaşamışıq. Gənclik, bir dənə bizim gənclik, mənim gəncliyim öz gəncliyimdən gedir, mənim yaşıtlarım düşmüşük. O Qarabağ hadisələrinə, o dönəmi yaşamışıq. Çünki o ağrı, o birinci Qarabağ müharibəsi dövrü, o ağrı ilə, acı ilə biz artıq həyata qədəm qoyduq. Gəldik, o əzabları biz burada çəkdik. Bəli. Yəni sözümü nəyə gətirir? Amma bir dənə başqa şey də var, ha. Siz gənclik illərinizi elə bir belə çevriliş anlarında yaşadınız ki, belə də çox sıxıntılı bir vaxtda yaşadınız ki, bugün, çünki deyir, insan doğulub ta son gününə qədər bütün hissləri və bütün hər bir anlarını yaşamalıdır. Bugün siz həmin o gənclik illərinizi yaşayırsınız. Bəli, mən inanırsınız, mən elə bilginəm ki, bugün həmin illəri mən təzədən yaşayıram. Siz inanırsınız, mən o dönəmdə açıq deyirəm də qeymədiyim, qeymək istədiyim paltarımı alıb qeyinirəm. Bəli, bugün qeyinirsiniz. Məsələn, siz uşaq olanda sizin yaşınızdakı heç kim belə bir şalvar qeyməzdi. Yox, demirəm, hələ müasir ailə biz idi. Bizim kəndimiz özdə böyük. Görün nə qədər gözəldir. 15 min əhali, 5 min ev idi. Siz təsəvvürlə, o kənddən özdə elə-belə ziyarlar çıxmamışdı. Xudu Məmmədov kimi nəhəng akademik çıxmışdı. Gözü oxumuş, ali təhsilin müəllimləri çox idi. Yəni, o kəndin özündə biraz belə, necə deyim, o köhnə fikir, ümumiyyətlə o dönəmdə bütün kəndlərdə var idi. Mənə də elə gəlir. Bütün yerlərdə var idi. Çox gözəl dövrdə, zəmanədə yaşayırıq. Həqiqətən də Sayqa xanım. İnanırsınız, mən səmimi deyirəm. Çünki biz o dönəmdə biz yenə də deyirəm, gözəl dönəm idi, qayğısız dönəm idi. Amma bu dönəmdə açırsan hər şey var. Bəli. Amma onlardan biz düzgün istifadə edə bilmirik, səmərəli istifadə edə bilmirik. Elə bilirik ki, elə bu sosial şəbəkədən necə gəldi istifadə eləməliyik. Amma hər şey mənə elə gəlir ki, öz qədərində olanda gözəl olacaq. Və bu hal-hazırda... Xatirə xanım, artıq demək olar ki, Aytaç xanımı bitirdim. Deməli, mən düzəliş eləyə Aytaç xanımdan soruşdum. O yüzdə qeyd elədi ki, hansı markalardan istifadə edir. Belə fikir verdiyimə görə brend məhsullardan istifadə edir. Sadəcə olaraq seçimində yanlışlıq var. Məsələn, gözaltı konturlamasının rəngini 1-2 ton tün seçibdir. Adətən belə qırmızı make-up eləyəndə ümumiyyətlə rəng tonu
üzdə tonal krem tündə olanda göz altına biraz ışıltı verin və ona açıq konsilerindən istifadə edin. Sonra göz üstü tenində bizdə indi bəzi sirlər var ki, onu yayma məsələsi var. Məsələn, keçidlər var ki, onlar eləməliyik. Xanımda məsələn o keçidlər yox idi. Mən onu kislə düzəltdim. Etdiz. Bəli. Bir də qaş formasını dəyişdim. Qaşına forma vermişdi, amma biraz düşük idi qaşının forması. Biz adətən make-up-dan öncə saçı dibdən dartırıq. Onda üzdə dartılır, qaşda dartılır. İndi ata çıxan professional olmadığı üçün onu eləməyib. Həm də dedi başım ağrıyır, mən eləyə bilmirəm onu. Aha, qaşına biraz gellə forma verdim, biraz düşük idi, yuxarı qaldırdım. Tam makyajını silmədim efirdə olduğu üçün, qrim etmədim, amma qrimi əvəzləyici, məsələn, rum yayına ilə də, bronzerlə də məsələn, konturlama eləmək olur. Mən onu elədim, burnu biraz kiçik göstərdim. Aha, buruna da konturlama Bəli. Etdik. Və indi isə artıq demək olar ki, Aytaç xanım səhnəyə ifaya hazırdır. O zaman mikrofonu ötürək Aytaç xanıma. Hə, var, var. Hə, var mikrofon. Və ifanızı edərik. Sevinç xanım, sizin tələbəniz,
Hal-hazırda artıq demək olar ki, Aysa Zeynallıya hazırlaşır da, yoxsa? Bəli, Aytac Aysa Zeynallıya hazırlaşır. Elə Aytacın bayaq oxuduğu mahnı mənim elə öz tələbəm Baharın mahnısıdır, Bahar Lətif qızının. Və özüm də icazə aldım ki, bəs efirlərə çıxırıq, təbii ki, hər yerdə muğam olmur da. O da sağ olsun, mən buradan salamlayıram Baharımı. Bahar da mənim ən sevimli, ən vəfalı, ən etibarlı tələbəmizin tələbəmdir. Özü də çox gözəl insandır, insan kimi də insandır. Bəli. Və inşallah Allah qoysa tələbələrimlə birlikdə deyirəm, bəri başdan deyim, ya may ayının axırında Allah qoysa, bax bu tələbələrimlə birlikdə, Baharımla, Leyla Rəhimova ilə, Aytən Məhərrəmova ilə, Nisbət Sədrayeva ilə, hamısı tanınmış ifaçılardır. May ayının axırında Allah qoysa, gözəl bir solo konsertim olacaq. Ancaq öz tələbələrimlə, Allah deyən olsun. Və bunların hər birisi mənim üçün doğmadır. İndi Aytəz özü danışacaq bu haqda. Ümumiyyətlə, mən Aytəzi siz ikimiz də birlikdə bəyənmişik. Hə, növbəti bir dənə kanalların birində, qonşu kanalların birində. Kanalların birində bir yarışma vardı. Elə buradan salamlayaq. Qoy, dostumuz. Biz ekspertiydik də orada. Bəli, bəli. Sevinç xanım, bax, siz gəlməmişdən qabaq, Aytac xanım söylədi ki, tələbələrin arasında ən çox Sevinç xanımın diqqət göstərdiyi, belə sevgi bəslədiyi tələbəsi mənəm. Mən də dedim ki, indi obrisi tələbələri belə qolları çıxırmalayacaqlar. Yox, elə mənim üçün hamısı doğmadı. Amma o deyir, o 5 barmağımın 5-i də 1 olmur da. Yəni, Aytacda belə bilirsiniz niyə doğmalıq var mənə. Son 5-likdir ona görə. Həm son 5-likdir, həm də ki, Aytac mənim bir kəlməmlə tutur ki, müəllimə bu efirə gedirik, məsələn, bu efirdən müəllimə, efirdən neyinəyəcəm? Deyirəm ki, heç nə, efirin mövzusun deyirəm. O dəqiqə Aytac. Və yaxud da sinifdə birinin bir dərdi olanda, bir səhər olanda və yaxud birinin bir ad günü olur. Aytac o dəqiqə yığır onu, uşaqları hamısı. Bir dənə tort alır, gətirir sinifə. Belə hələ təsəvvür elin hazırlığa gələr. Bu adam hələ orada oxumur. Təhsil almır. Təhsil almır. Mən biləm ki, indi bu orada. Amma hamı ilə o qədər doğmalaşır. Çox diqqətlidir. Qətcəl, hamıya qarşı, tək mənə də qarşı həm bir qızım kimi, mən buna deyirəm ki, bir bala qızım yoxdur, sən mənim öz qızımsan, mənəvi qızımsan. Deyirəm, Bahardır, Leyla Rəhimovadır, bir də bala son beşiyim, bunlar mənim mənəvi qızlarımdır. O qədər Aytac deyərdim ki, hamısının başıdır. Mən açıq deyirəm. Yəni, bəli, bəli. Aytacı özdə mən özüm o yarışmadan bəyəndim. Bir kəlmə dedim ki, gəl muğam öyrən. Çünki səsində baxırdım, müəyyən çatışmamazlıqlar var. O oxuma manerasında müəyyən çatışmamazlıq var. Allaha şükür, bizim muğam sənəti elə bir böyük sənətdir ki, onların hamısını, o muğamı keçə-keçə onların hamısını düzəldir, o formalaşdırır. Və Allaha şükür, Aytac da formalaşır yavaş-yavaş, inşallah. Və bu ildə inşallah qəbul olsun. Bu ildə arzu eləyəm, mən bircə dənə deyirəm, elə o deyirlər, arzular tükənmir, belə arzularımın biri də odur ki, Aytac bu illəri qəbul olsun, inşallah. İnşallah, gələ də olacaq. Bəli, Asif Zeynalladıra Musiqi Kollecimizi buradan salamlayıram, bizim Nazim Məlim Kazımov başda olmaqla bütün kollektivimizi. Nazim Məlim də istəyər ki, belə bir bizim istedadlı tələbəmiz olsun. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. Mən ümumiyyətlə tələbəli həmişə deyirəm ki, oxuyan gərək, nəinki mən, bunu ustad sənətkər bizim Allah rəhmət eləsin. İslam Rızaev deyirdi ki, sənətkər hər tərəfli sənətkər olmalıdır. Hər şey oxumalıdır. Yeri gələndə romans oxumalıdır, ariya oxumalıdır, muğam oxumalıdır, yeri gələndə pop oxumalıdır, caz oxumalıdır. Sənətkər ümumiyyətlə tək bir dənə muğam sahəsində, Sevinç Sarıyeva, özün muğam sahəsində sınamamalıdır da, oturmamalıdır. Əlbət, bütün janrlarda. Bütün janrlarda oxumalıdır. Muğam sənətə də
elə bir sənətdir ki, səni hər bir janra formalaşdırır. Bəli, İnşallah arzu edirəm. Bəli, arzu edirəm aytacımız da qəbul olsun. Elə bütün janrlarda biz aytacı dinləyək. Çünki aytacı o qədər gözəl potensial var ki, güclü, çox dərin potensiallar var. Mən bu qızda çox şeylər tutmuşam ki, bunda əsas oxuyanda nədir? Mən oxuyanda əsas oxuyana özümə tələbə, sinifimə tələbə götürürəm. Birinci onun ritminə fikir verirəm. Ritim əsasdır. Varsa, bir də səsdə xaricdir. Özünə məxsusluq, xaricdir yol. O səsdə ki, öz qırtlağı olmalıdır. Bir də Sayqı xanım, o sənə o oxuyan ki, xaric oxumadısa, o heç vaxt o xaric oxuyuruq, hamımız birdən ola bilər ki, gedirik xəstə olan amma halda. Bir var ki, amma bir o var ki, sən var anadan ki, kökdən, kökdən sən xaric oxuyursan. Bunu çətin düzəltmək qeyri-mümkündür. Yəni ona görə deyirəm ki, kökdən o başqa şey, amma o sənətkar ki, sənət ki, oxuyan ki, xaric oxumadısa o oxuyan həmişə. Bəli. Zəhmət xanım, hə, buyur. Bir dənə zəhmət olmasa, hə, Ülkərə verərdi. Ülkər əzizim, bax, Sevinç xanım bir söz dedi, dedi ki, arzular tükənmir, amma arzuları istiqamətləndirmək məsələsi var. Sizcə öncə arzuları istiqamətləndirməliyik, yoxsa o arzuları arzulamaq üçün öncə düşünürük axı, yoxsa öncə o düşüncələri biz düzgün istiqamətləndirməliyik? İlk öncə düşüncələrimizi yönləndirməliyik. Biz düşüncələrimizə yön verməsək, zatən arzuladığımızın da nə olduğunu tam olaraq dərk etməyəcək. Çünki birinci növbədə düşüncəmizə baxmalıyıq. Məsələn, burdan izləyicilərə bir texnika demək istəyirəm. Bunu hər kəs yadında saxlasın, çünki çox faydalıdır. Bir məsələni yaşadığımız zaman hər zaman özünüzə bu sualı verin. Görəsən, mənim bu duyğuya niyə ehtiyacım var idi? Nə üçün mən bunu yaşadım? Bu zaman biz bunu özümüzə sual verdiyimiz zaman onun bizə mütləq bir cavabı gəlir. Və biz baxırıq ki, əslində biz niyə belə oldulara deyil, necə bunu düzəltməklərə baxmalıyıq. Yəni, zatən düşüncəmizin formalaşması buradan başlayır. Niyələrə deyil, necələrə baxaq. Necə eləyək? Zatən olan oldu, getdi. O zamanı biz geri qaytara bilmərik. Yəni, onu düzəldə bilmərik. Amma gələcəyimizi düzəldə bilərik. Necə edək ki, bundan daha yaxşı olsun? Necə edək ki, daha yaxşı nəticələr əldə edə bilək? Buna baxmağımız lazımdır. Və buna baxdıqdan sonra isə arzularımızı, hədəflərimizi dəqiq bilməliyik. Çünki mütləq şəkildə dəyişimin 3 prinsipi var. Birinci növbədə dəyişimə qərar verməyimizdir. İkinci növbədə hərəkətə keçmək. Üçüncü növbədə isə sürətimizi artırmalıyıq. Və finala çatmaq. Bəli. Və bir saniyə təşəkkür edirəm. Mən sizi bura dəvət eləmək istəyirəm, mümkünsə. Gəlin. Çünki burada da artıq, belə deyək, Xatirə xanımın finalıdır. Əlişinin. Gəl, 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 gəl. Mikrofonu zəhmət olmasa götür. Və burada, deməli, bir daha mən demək istəyirəm nəyə görə. Çünki hal-hazırda bu ilin mənə elə gəlir ki, saç dəbi, təbii bu saç dəbindədir. Və forma buruqlardır. Və üzdə isə, belə deyək, daha çox yumuşaq tonlardır. Bəli, mənə gəlir yaz, yay, payız hələ bu formada da gedəcək. Bəli. Təbii ki, bunun gecə ziyafətlərinə heç bir adiyyatı yoxdur. Bu sadəcə olaraq gündəlik bir. Bəli. Gündəlik. Çünki nə qədər rəng açıqdırsa, yəni dəri tonu açıqdırsa, bir o qədər daha rahat olacaq onlara. Bəli. Nəinki mənim kimi. Qara qızın dərdi böyüdür. Adətən Sayqı xanım, adətən tanalı da, adətən xanımlar tanal kremi də, yəni dərilərinə uyğun seçmələr. Bəzən görsən tünd dərili xanımlar hədsiz, həddindən artıq tünd seçirlər və yaxud da, yəni dəri tipindən bir ton tünd olmalıdır. Tünd seçəndə nə olur? Bura qədər tünd olur, bura ağaq var qalır. Bəli, dəri tonundan bir ton tünd olmalıdır. Deyəm də əksinə. Bəli. Mən elə gəlir ki, artıq hər şey gözəldir. Bəli. Və bu formada da davam etdirmək olar. Bəli. Mən sizə təşəkkür edirəm. Çox sağ olun, mən sizə təşəkkür edirəm. Çox sağ olun. Və mən elə gəlir ki, Xatirə xanıma müraciət etməli olsanız, bir dənə Anar Akademiyaya getmək yetir. Elə deyilmi? Birinci Akademiya Bay Anar, Xatirə rəhimli.
Bəli, xatirə xanımın yanına getmək və istədiyiniz kimi imicinizi dəyişdirmək, saç tonunu dəyişdirmək və yaxud da ki, üzdə olan, məsələn, hansısa bir tədbirə gedəndə makyajı eləmək. Nəyin ki, mənim gözəl koloristlərimiz var, gözəl vizajistlərimiz var, bizdə stoların hamısı gözəldir. Mənim saçımın rəngini dəyişən Faygusta, Faygusta idi. Mən buradan Faygustanı da salamlayıram. Anara təşəkkür edirəm. Ən başda, bəli, bəli, Anara da təşəkkür edirəm. Saçımı həm kəsdilər, həm rənglədilər. Yəni, məni özümdə olmayan bir başqa, bir yeni bir sayqa yaratdılar. Təşəkkür edirəm mən sizə. Siz sağ olun, mən sizə təşəkkür edirəm. Dəvətin üçün minnətdarım. Çox sağ olun. Hər kəsə təşəkkür. Qonaqlarımıza da həmçinin. Təşəkkürlər. Və beləliklə davam edək və bu gözəl xanımları yola salandan sonra və gəldik. Deyirsən ki, sənin ananla eyni universitetdə təhsil almışıq. Bəli. Gəlin, biraz qeybətləşək. Eyni ildə oxumusunuz. Bunun maması Şəfəq Məmmədova. Şəfəq Məmmədova. Şəfəq. O kütləvi rejissorlarda deyildi, Mədəni Maarif Fakültəsində. Dəqiq onu bilmirəm, amma rejissorda fakültəsində. Orada Şəfəq var idi. Oxuyurdu həm də. Hə, oxuyurdu. Hə, o da məmum oldu. Başqa cür mümkün deyil. Başqa cür mümkün deyil. Amma sənəti davam elətdirməyib. Niyə elətdirmədi? Müəyyən səbəblərə görə. Amma sonra da sən atan, anan imkan verməyiblər sən oxuyasan. Sevinç xanım, söylədi siz ki, gəncliyinizdə həqiqətən həmin dönəmdə xanımların ifa etməyi, oxumağı yaxşı qarşılanmırdı, çətinliklərlə qarşılanırdı, ailə tərəfdən və s. Amma maşallah olsun, bütün bu çətinliklərə sizə gəldiniz və bax, bütün xalq artıq sizi tanıyır, sizin hallarınızı, ifalarınızı dinləyir. Çox şükür bu günə, çox şükürlər eləyirəm. Yəni ki, mən bütün gənclərimizi arzulayıram. Bilirsiniz, mən sizə indi tanınmaq da çox asaddır. Çox asaddır. Nə var, maşallah olsun. Yenə də deyirəm, dövlətimizdə, ölkəmizdə o qədər gözəl müsabiqələr var. Elə açırsan, o televizora müsabiqədir, bu televizora müsabiqədir, hamı yarışmalar və ən əsası odur ki, muğam müsabiqəsi ki var. Bizim beynəlxalq, bizim Heydər Əliyev fondu keçirir. Bizim, təbii ki, bizim vitsi-prezidentimiz Mehriban xanımın təşəbbüsü ilə buradan da salamlayırıq, dövlətimizə təşəkkür edirik. Amma orada nə qədər ifaçılar çıxıb, nə qədər. Amma bizim dönəmimizdə bir dənə müsabiqə var idi, bir dənə müsabiqə idi. O da Muğam Assosiasiyası idi, Bəstəkarlar İttifaqının nəzdində. Və 7 ildən də bir texnikomlar arası, o vaxtı texnikom idi, indi kollec olub çoxu, texnikomlar arası müsabiqə keçirilirdi. Amma harada biz tanınmalıyıq? Bir dənə də kanal var idi, Azərbaycan dövlət kanalı idi. Orada da ki, ancaq bazar günündən bazar gününə gün orta saat 2-də muğam verir. Muğam olurdu, o da 45 dəqiqəyə sən muğamı çatdırıb ora yerləşdirməlisən. 45 dəqiqə vəxt verirdilər də, yadınızda olar. Amma onu yerləşdirdinsə də bütün ölkə sizi tanıyırdı. Hə, orada bir dənə oxudum və mən orada yadımdadır ki, mən Mirzə Süheyn Muğamını oxudum orada. İlahi, Sayqa xam, hamı. Tay, hamı dedi ki, o dedi, sevinci gördünüz, bu dedi, mənə haralardan qohum, əqraba, hamı zəh vurdu. Amma indi maşallah olsun. İndi maşallah olsun, kanallarımız da çox, hər kanalımızda bir muğam verilişləri də var, estrada verilişləri də var. Amma bu günün dəyərin bilmirlər, qədrin bilmir bizim gənclərimiz. Həqiqətən gənclərimiz, indi o hamısını nəzərdə tutmuram. Bəlkə də ola bilsin, mən düz fikirləşmirəm. Ülkə xanım, mən nə deyim? Buyurun, bəlkə də ola bilsin ki, mən düz fikirləşmirəm. Amma bu günü bizim gənclərimiz düzgün dəyərləndirmir. Başa düşürsünüz məni. Bax, müəyyən bir o pilliyə gəlib çatandan sonra mən həmişə deyirəm, deyirəm, sənəti əyləncəyə çevirməyin. Sənət əyləncə deyil. Balans pozulur, balansı pozulur insanlar daha çox. Belə deyək də, məsələn, insan var ki, iş həyatını şəxsi həyatına qarışdırır, sosial həyatını deyək ki, ailə həyatına qarışdırır. Bu zaman balans pozulur. Biz həyat çarxımızı düzgün şəkildə fırlatmağı bacarsaq, hər şey yerində gedər zatən. O balansı bir az belə deyək, ya az, ya çox elədiyimiz zaman necə ki biz çarxı belə fırlayarıq? Bir tərəfində boşluq qaldığı zaman bir böyrü üstə aşacaq o.
Ona görə hər tərəfində həyat çarxımızın mütləq balansı olmalıdır. Bunu qorumalıdır insanlar birinci növbədə. Mənə elə gəlir xanəndə ən gözəl balansı qorumaq üçün onun ifasıdır. O yan bu yanı yoxdur. Onu düzgün özü düzgün istiqamətləndirilməlidir. Düzgün istiqamətləndiririk. Sözümüze deniz harda kaldı yar, sözümüze.
Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edir. Siz ifa eləyəndə ağlıma gəldi ki, dediniz ki, dövlət televiziyası idi, ancaq bir 40 dəqiqə bizim imkanımız var idi və oxuyan kimi də həmən bütün Azərbaycan sizdən xəbər tuturdu. Bəs sizin o yarınız sizi efirdə mi gördü, ya həyatda mı gördü? Yox, elə efirdən görmüşdü əslində qalanını. Hə. Hamını xoşbəxt eləsin. Bu sənət aləmində bütün xanımların hamısına Allah Taala gözəl ailə nəsib eləsin. Valla isti ocaq nəsib eləsin. Amin. Və elə həyatda da efirdən gördü, bəyəndi və sonra da müəyyən məclislərdə belə şənliklə qarşılaşdıq. Beləcə tanış olduq, çox şükür bu günə. Bir dənə balamız da var, Allaha şükür. Neçə balanız var? Bir balam var, Türkiyədə oxuyur. Bu da Türkiyədədir, təhsil alır. Neçə yaş var? Birinci kursda 18 yaşın içindədir. Aha, 18, hə? 18. Bəli. 18, birinci Allah kursuda hələ. Hə, izlə. Dövlət bölümlü oxuyurum. Adətən bu sənət dünyasında olan xanımların qarşılaşdığı ən böyük çətin məqam odur da. Yəni, onların qarşısına çıxan o yarları, çıxırlar, lap gözəl çıxırlar. Amma sənətdən sonra onları ayırmağa çalışırlar. Yox, yox, elə bir, yəni mən sizin də verilişdə danışdığına baxma. Mən hər verilişdə mənə səmimi dostlarsınız, əzizsiniz, doğmasınız. O barədə danışıram. Yəni elə bir dönəm olmayıb həyatımızda. Çünki o insan özü belə efirlərdən ümumiyyətlə uzaq olub. Məsələn, ev çəkilişlərinə icazə verməyib, özü və sonra da oğlum 15 yaşına çatanda oğlum dedi ki, qətiyyən ev çəkilişlərinə ana, mən icazə vermirəm, ümumiyyətlə uzaq ev çəkilişlərinə tamamilə belə mənə... Mən çünki həyatdan tanıyıram tanıyır, deyə. Tanıyır, Sayqa xanım, gözəl tanıyır. Biz Qarabağda səfərdə olduq, deməli, Cocuq Mərcanlıda olduq, Ağalıda olduq, bəli, Zəngilanda olduq. Və həmin vaxtlarda, dönəmdə biz elə bil ki, artıq qaynayıb qarışdıq bir yerdə. Yəni, bilirsiniz necədir? Bax, məsələn, sənət adamı çox həssas oluruq biz. Sayqa xanımını gözəl bilir. Bizim, ümumiyyətlə, bizə dəstək lazımdır, daimi, mənəvi dəstək. O maddi dəstək onsuz da pis, yaxşı Allah Taala verir o ruzunu. Amma biz sənət adamlarına maddi dəstəkdən çox, daha çox mənəvi dəstək lazımdır. O da şükür Allaha olsun ki, min şükürlər. Yəni, min şükür. O da mənim yoldaşımda formalaşırıb, çox şükür olsun Allaha. Yəni, elə bir dönəm olmuyor ki, bizi ayırsınlar, ya neynəsinlər, elə bir şey olmuyor. Bir-birinizi anlayandan sonra... Anlamışıq, yəni o insan, inam, əsas insan, ailədə inandı. Arzu eləyirəm, mənim qızıma da gözəl bir ailə nəsib eləsin. Eynən. İnşallah, eynən. İnşallah. Bilirəm ki... Bax, məndən əvvəl o mənim bütün tələbələrimi, mənim bunun gəlir alının ortasından öpüyor. Aytac nə oxuyacaq, bugün neyiniyəcək deyirəm. Bilmirəm, ay Məhəmməd, mənim xəbərim yox. Və yaxud da Sevinc, Aytacı gedib, qız gəlib çatacaqmı, necə çatacaq, haradan gəlecək? Bax, hamısıyla mənim, məsələn, tək Aytacda yox, ümumiyyətlə tələbələrimlə, özümün işimlə və sadəcə olaraq, ümumiyyətlə, bizə diqqət yenə də deyirəm. Hətta paltarımı, bir paltarı iki dəfə, üç dəfə mən belə dalbadal giyinəndə, bir dən görsən, bu paltarın, ola bilsin ki, paltarın, yəqin qardırobun, gedək dərzi təzədən paltar tiksin belə. O dərziyə deyən o paltarını təzələsin. Çox diqqətlidir. Yəni, özür ki, bircə, məsələn, da ki, indi biz orada insanı yolda tanıyırlar da. İndi hər halda biz də Qarabağa iki gün az müddət deyil mən elə gəlir ki, gecə gündüz iki sutka bir yerdə olmaq. Və bir də gördük ki, təkcə Sevinç xanımı qarşı deyil. Sevinç xanımın ətrafında nə qədər insanlar var da, hamı əyləşdi mi, hamı yeməyin yedi mi? Axı, sən özünü düşün, sən ac qalmışsan, gəl otur, deyil, yox, yox, yox. Və mən elə gəlir ki, mən bugün sizin biraz sıxıntınız yalnız, belə deyək də,
balanızın uzaqda olmağıdır. O da yenə deyirəm, qardaş ölkədədir, Allaha şükürlər olsun. Hə. İndi özünün fikirləri var, Kanada'ya getmək, nə bilim, ora gedəndə mənim üçün uzaqda olacaq. Amma Allaha şükürlər olsun, bu həftə keçir, o biri həftə ya mən gedirəm, ya özüm gedirəm. Gəlin hardan olacaq, ay Sevinç xanım? Kanada'dan gəlin gətirəsiz, nətər olacaq bu işlə? Allah qismət eləsin, kim olur olsun? Kim olur olsun, yaxşı. Oğluma hardan... Verəcəksiniz oğlunuzu yad əllərə. Təbii ki, mənim oğlum, övladım da deyin, tərifləmirəm həqiqətən də. O qədər düzgün mövqe tutan bir uşaqdır ki, yəni onun bizim düzdür, hərdən məsləhət eləyir. Məsələn, bu günlərim deyil, Zəhvur qordan ki, ata mənlə yox, ən çox onun fikirləri atası ilədir. Atası ilə hesablaşır. Bəs işə qəbul olmuşam, işə girmişəm, işə daxil olmuşam. Yəni, İzmir şəhərində deyil, yanılmıramsa. İzmirdə 9 Eylül Üniversitesindədir. Yəni, belə məsləhətlər eləyir. Amma biz də öz fikrimizi veririk, öz fikirlərimizi ona yönəldirik. Amma əsas onun özünün öz fikri var ki, yəni mənim bax, düşüncəm budur, mənim mövqeyim budur. Ülkər xanım deyən kimi. Hə. Yəni, ümumiyyətlə müdaxilə hədəfləri var. Hədəfləri var ki, mən məsələn bu mövqeyini tutmaq istəyirəm. Mən onu məsələn, o elə bir savadlı uşaqdır ki, mən onu daha da yüksəkdir. Anval deyinə baxır. O da deyir ki, ana, çox xahiş edirəm. Mən ona heç bir müdaxilə eləmirəm. Heç bir vaxt, ümumiyyətlə, atası onu uşağa deyib müdaxilə eləmək. Üçüncü sinifdən bu uşağı gətirib qoyurdu Elmlər Akademiyası metrosunun yanında bir dənə kurs vardı, ingilis dili kursu. Üçüncü sinifdən bunu qoymuşuq ingilis dilinə. Üçüncü o kursa bir iki dəfə, üç dəfə gətirdi, qoydu, sonra özü öz başına gəldi, bayla gəldi, akademiyaya getdi. Siz təsəvvür edin, atası əvvəldən ona sərbəstçilik, çox böyük belə qoy dedi, özü düşünsün, özü sərbəst hərəkət eləsin. Sabahsı günü də öz həyatın özü qursun və heç bir vaxtda müdaxilə eləmirik. Eləcə də sabah hansı bir gəlini gətirsə Fariz, mən onu müdaxilə eləmərəm. Mən də bilirəm ki, onun seçimi o elə bir mövqə tutacaq ki, çünki onun mövqələrinin heç birisi səhv olmur. Bəh, indi gənc qızlar baxacaqlar, deyəcəklər, kaş mənim qaynanam olardı. İnşallah, inşallah. Niyə də yox, bilmək olmaz. Allah talih qismətdir bu. Və əlbəttə, bax Ülkər, görürsənmi, valideyn, övladın heç bir qarşısına qoyduğu hədəfə nəzarət edir, kənardan baxır, amma müdaxilə etmir. Amma çox təəssüflər olsun ki, bugün müdaxilə edəndə daha çoxdur və müdaxilə etdiyicəndə uşaqda artıq belə deyək də başqa bir formalaşma əmələ gəlir. Bəli, valideynlər arxayınlaşır, tənbəlləşir, beynin inkişafını dayandırır ki, valideynlərim bunu edəcək, valideyn bunu edəcək, atam bunu edəcək, atam anam bunu alacaq, atam məni bura göndərəcək və yaxud da ki, onların əksinə gedir. Ki, onlar bunu elədilər, inad, mən bunu etməyəcəm deyə. Çünki bilirsiniz nəyə görədir, Sayqa xanım? Başlıca səbəb valideynlə övlad arasında mütləq şəkildə qarşılıqlı anlayış olmalıdır. Bir-birini valideyn övladını hər zaman kalibrasiya eləyə bilməlidir. Hər zaman artıq ona baxdığı zaman bilməlidir ki, o uşağın hiss etdikləri nədir? Ona uyğun, belə deyək, davrandığı zaman hər şey yolunda gedir. Çünki valideyn övlad arasında ya həddindən artıq qorxu olduğu zaman bunlar pis nəticəyə gətirib çıxarda bilir və yaxud da ki, tamamilə, ümumiyyətlə ilgilənməyəndə valideyn bu da pis məsələlərə gətirib çıxarda bilir. Burada mütləq ki, valideynlə övlad bir-birini anlamalıdır ilk növbədə. Neçə yaşından? 7 yaşından bizim Edip dövrümüz bitir. 7 yaşından sonra artıq bütün məsələlərdə övladın özünə seçimi vermək lazımdır. Məsəl üçün, adi gedir, deyək ki, geyim almağa. Ona soruşmaq lazımdır. Bəlkə də valideyn elə ola bilər ki, heç almasın o geyimi. Amma ona soruşmalıdır ki, bunu sən bəyənirsən, yəni bəyəndiyini seç.
bu zaman uşaq özünü daha önəmli hiss etməyə başlayır. Ən azından qərar verməyə başlayır. Çünki mən oğluma bir də görsəm biraz böyümüşdü, mən çox vaxt o getmirdi, mən onun üçün alırdım. Və yaxud da o Türkiyədə oxuyurdu. Oradan ora gedib özünə heç nə almırdı. Mən Azərbaycandan gedirdim ora. Orada onun üçün alış-veriş edirdim, gəlirdim. Bir dəfə getdim, tam o Çanakkale'də idi. Çanakkale'nin ortası, küçənin ortası belə. Ana, mən böyümüşəm, bu oyuncaqlı köynəkləri alma mənə. Çünki mən bir ana olaraq, baxıram, deyirəm ki, gənc oğlanlar məsələn də bunu necə sevirlər, üstünə rənglərlə qarışıq, figurlar filan. Məsələn, gənc, bu da gəncdir də, tələbədir. Baxıram ki, orada ətrafda tələbələr bu cür giyinir. Mən də onun üçün elə alıram, amma heç onun fikrini soruşmadım. Axırda küçənin ortasını heç qışqırdısa mənə, gətirdim hər şeyi qoydum, getdim oturdum oteldə, dedim ki, daha mən gedirəm, bundan sonra nə istəyirsən özün elə, beri yox, heç olmasa dön, yarıya qədər dön. De ki, bunu bəyənirsə, heç olmasa sorur məndən. Mənim övladımda da, məsələn, 7-ci, indi siz deyirsiniz 7 yaşına, mən onu uşaqlıqdan klassik geyimlər geyindirirdim də, nə bilim, bu pencəklə bu getsin, bu pencək şalvar, pencək belə geyindirirdim. Sonra bu böyüdükcə 7-ci sinifdə artıq dedi ki, bax, həmiz öv, ana, artıq mən böyümüşəm, xahiş edirəm, mənim yanıma düş. Özlə çox, öz atası gülər öz adamdır, amma çox, bircə ki, bir kəlmə sözdür. Ana, istəmirəm sən gedəsən mənlə. Mən də döndərmirəm sözü, hə, yaxşı. Gedir, getdi, aldı, gətirdi. Baxdım, gördüm ki, ən gözəli özü ürəyi istəyən, belə deyir ki, sən ki, o vaxtı mənə, uşaq vaxtı, o həşti, belə 180 manat verib ayaqqabı almışsan, yəni o ayaqqabıya mən 2 dənə ayaqqabı alardım. Məncə ən gözəli, zəhmət olmasa, səndən bir ifa. Qızım, buyursun. Buyur, hardan ürəyin istəyir, oradan, səhnə sənindir. Solan gülüm sensiz yaşa
yarışar gözümün yaşı Hasretin ocağı söner bu gece Sensiz bilmemişim baharı kışı Yağıp taleyime gem yağışı Sevince karışar gözümün yaşı Hasretin ocağı söner bu gece Elim nece çatsın sana bu gece Yadıma düşmüşsen yine bu gece Elim nece çatsın sana bu gece Yadıma düşmüşsen yine bu gece Sensiz bilmemişim baharı kırmışım Yağıp taleyime ben yağışım Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edir. Elza xanımı buradan salamlayıram. Mənim üçün Elza xanım çox böyük bəstəkardır. Mən onun bir əsərini oxumuşam. İnşallah Allah qoysa oxumuşuq. Tək mən oxumamışam. 16 nəfər ifaçının ifasında. Xanəndənin. Yeni ifadır bu? Yeni ifadır. Mən deyərim qələbə. Qələb uverturasıdır o. Onu Allah qoysa deyindi, mənə deyir ki, sevinc. Çünki çox zil bir əsərdir, zildir. Onu dedi ki, tək. Ged onu yazdır. Çünki 16 ifaçını mən deyir tapıb bir yerə yığıb efirə çıxarda bilmirəm. Allah rəhmət eləsin, bizim Zöhrə Xam Abdullayeva da oradaydı. O ifa, o mahnı yazıldı qələbə bizim bu iki, belə 44 günlük müharibə dönəmində yazıldı və qələbəyə gedirik, belə bir mahnı qələbəyə gedirik, belə bir uvertura tipli bir mahnıdır. Mən ümumiyyətlə Elza xanımı çox sevirəm. Bəstəkar kimi çox sevirəm, insan kimi, xanım kimi çox sevirəm və onun hər bir əsəri mən deyərdim ki, hərəsinin özünün elə bil öz tarixçəsi var. Hər bir əsərinin, bax, bu gecə mahnısı, o bir mahnısıdır, düşünmə ki, axtarmıram. Onu, o bir başqa mahnıdır. Bəli, yenə də gözləri belə qəşəng qəlbə toxunan ifalar yazı xanımdan. Çox gözəl və Aytaz da gözəl oxuyur. Özünün də ifasında bəyənib çox gözəl. Sağ olsun, buradan bizə Aytazın ifasını çox bəyənib. Özü də hər adama mahnı vermir. Mən ona dedim ki, Aytaz sənin mahnılarının hamısını oxuyacaq. Hələ Aytaz o günlərim deyirəm, Elza xanımın bir yağış mahnısı var. Qıdır gözəl. Yarpaq mahnısı çox gözəldir. Çox, çox. İnşallah. Hər bir mahnısının, hər bir əsərinin özünün elə bil ki, bir tarixi var. Hər əsərin elə bil özünün bir tarixi. Bilmirəm, Elza xanımın bəlkə bizim bu millət bugün başa düşmür, bir 20 ildən sonra başa düşəcəklər. İnşallah, nə deyim ki? İnşallah. Niyə başa düşürük də? Qəşəng olan şeyi niyə başa düşürük ki? Biz başa düşürük də, müəyyən qisim insanlar var ki, görsən ki, Elza xanım özü də... Bu gözəl mahnılara elə bütün qisim insanlar, mən düşünürəm ki, gözəl deyirlər. Heç kimlə mən işləm, çünki bu düşünmək olsun, bu mahnı olsun. Bəli, toy adamlarıdır, ondan sonra aktor. Bu aktor mahnısı şedevirdir. Bəli, bəli. Yəni, ona görə susmaq lazımdır. Sevinç xanım, bax, indi tələbənizi hazırlayırsınız inşallah ki, imtihanları yəqin ki. İmtihanı da özünüz götürəcəksiniz, yoxsa necə? İndi baxır, bizim nazirliyə baxır da. Nazirliyi hansı ifaçını salsa, bizim təsir nazirliyi. Nələr öyrətmişsiniz indi? İmtihanda nələr oxuyacaq? Allah qoysa, mən Aytacı Hələbusat Muğamla efirlərə... tanıtmaq istəmirəm. Qoy tamam bişsin. Çünki bayaq biz sayqa ilə elə biz Aytac orada oxuya-oxuya. Aytac sayqa xam dedi ki, Aytacda çox böyük bir dəyişiklik var. Çünki içəri girəndə tanımadım. Hə, çox böyük dəyişiklik var. Çox böyük dəyişiklik var. Çünki görmüşdü onun oxumağın. Çünki Aytac çənəsində oxuyurdu. Qoy açıqda, burnunda oxuyurdu. Səs atırdı buruna. Səs buruna atırdı. Bir də çənə irəldə oxuyurdu.
O da olmaz ifaçıya. Aytac da muğam oxuya artıq Aytac onları düzəldib. Ki Allah koysa inşallah bu mahnıları yazdırsın və sonra bizim mənim onunla inşallah duyetimiz də olacaq. Muğam yazdıracağıq, ona dəstgah muğamlar yazdırtacağım. Özüm də özüm dururam üstünə, get bunu yazdır, get onu yazdır, get bunu yazdır. Hələ muğama özüm icazə vermirəm. Düzdür, verirəm belə balaca muğamlar oxuyur. İstəyirsiniz canlı bir seygah oxusun. Ah, necə istəyərik. Hə. Buyur. Balaca bu, mən öyle bilirdim ki, mənə yardım. Siz özünüz de qoşula bilərsiniz bu arada. Belə təb gəlsə, belə qoşulmuyorsunuz da. Buyurun. Mən öyle bilirdim ki, mənə yar olacaqsan. Mən öyle bilirdim ki, mənə yar olacaqsan. Alemde mene yar vefadar olacaksan. Ben öyle hayal etmiştim ey gören an. Etmişdim ey gül rana, sərməstə olan qəmlərə qəmxar olacaqsan. Bravo. Könlüm yaramın şövqünə canım səni istər. Könlüm yaramın şövqünə canım səni istər. And olsun əziz canına ki, can səni istər. Çəkməz ətəyindən əlini, aman, aman, aman. Çəkməz ətəyindən əlini çəksə də hicran, eylər canını canına qurban, səni istər, səni istər. Bravo! Təşəkkürlər. Arzu edirəm ki, sizin bir efiriniz format başqa cür olsun. Bura canlı ifalarla gələk. İnşallah səhər-səhər siz durursunuz yuxudan, tezdəndən. Bu insanlara bu müsbət enerjini ötürmək. Bəli, bu düşüncələrimizi doğru yönəldirik və pozitivliyi əldə edirik. O pozitivliyi ki, biz ötürürük tamaşaçılara. Doğru mu dedim? Məncə, ən doğrusu elə bildiklərimizi və bura dəvət olunan insanların, qonaqlarımızın, əzizlərimizin, doğmalarımızın hər birinin nə bacarlarsa, nə edə bilirlərsə, onları müsbət formada tamaşaçıya ötürməsidir. Çünki sabahını sən necə açacaqsansa, gün ərzində elə gedəcəksən. Və o, hətta ondan sonraki günlərə belə təsir edəcək. Və heç kimin ixtiyarı yoxdur ki, belə deyək, kiminsə depressiyaya aparsın, kiminsə əhvalını pozsun. Biz öz, belə deyək, öz növbəmizdə, öz boynumuza düşən onu edirik ki, pozitivliyi qoruyaq, saxlayaq. Bəli, Ülkər xanım, baxın, insanlar müxtəlif həyatlar yaşayırlar və hər kəsində özünə xas müəyyən problemləri olur. Təbii ki, biz arzu edirik ki, problemsiz, xoşbəxt, firavan hər kəsin həyatı olsun, amma olur da, indi hamının qabağına bir şey çıxır. Bəziləri, məsələn, olur ki, evin içində ailə üzvləri ilə münasibətini düzgün qura bilmir. O baxımdan bir qədər problem yaşayır ki, bu vəziyyət nə qədər davam edəcək, necə eləyim görəsən ki, bu aradakı, belə deyək də, xoş olmayan münasibət aradan qalxsın. Bəziləri işində ya iş yoldaşı ilə doğru münasibəti qura bilmir, ya onu sıxışdırırlar və yaxud da ki, bəzi insanların qazancı ilə bağlı müəyyən problemlər. İndi hər kəsə müxtəlifdir. Mən istəyərim siz burdan bir psixoloq kimi o insanlara
müəyyən bir mesaj göndərəsiz. Qısa və konkret bir mesaj. Hə, və yaxud da ki, bir, məsələn, dedik ki, meditasiya və s. müxtəlif üsullarla siz pozitivə köklənmədən danışırıq da biz. Necə etmək ola bilər ki, bax, bu problemə köklənməsinlər, bu problemi həll etməyin yollarını mı göstərin, deyim sizə, və yaxud da ki, pozitivə köklənməyin bir üsulunu. Deyin ki, onlar bu problemi rahatlıqla həll etsinlər. Belə demək istəyirəm, mənim bir sloganım var, bir məsələnin həlli varsa narahat olmağa dəyməz. Bir məsələnin həlli yoxdursa da narahat olmağa dəyməz. Çünki hər iki halda biz narahat olsaq da zaten olan olacaq. Və yaxud da ki, əgər narahat olmuruqsa, həll olunmayacaqsa məsələ, bizim narahat olmağımız bunun gedişatını dəyişdirə bilməz. Sadəcə biz doğru şəkildə düşündüyümüz zaman dəyişdirə bilərik. Çünki biz gərgin bir vəziyyətdə verdiyimiz qərarla sakin şəkildə verdiyimiz qərar arasında çox bir fərq ola bilər. Bu səbəbdən mütləq ki, nəysə bir məsələ baş verdiyi zaman, zaten bayaq da qeyd etdim, insanlar özlərinə bu sualı versinlər. Görəsən, mənim bu duyğuya niyə ehtiyacım var? Bunun altında yatan hikmət nədir? Bu sualı biz özümüzə verdiyimiz zaman mütləq ki, cavabını mütləq tapacaq. Bəli, ən qısa zamanda yenidən sizi gözləyək studiyamızda ki, bu mövzunu daha geniş şəkildə müzakirə edək və təşəkkür edirik biz qonaqlarımıza, Sevinç xanım sizə, Aytac xanım sizə və İlkər xanım. Sizə təşəkkür edirik, şəxsən sizə, Sayqa xanım, Fariz sizə təşəkkür edirəm. Allah Taala sizi həməşə, bax belə güldürsün, sevindirsin. Mehriban eləsin. Bilin ki, sizi çox sevirəm. Biz də sizi çox sevirik. Və əziz tamaşaçılar, biz sizə təşəkkür edirik ki, bizimlə bərabərsiz hər səhər, həftə içi hər gün, səhər saat 7-dən 10-a kimi Kanal S-də səhər dəmində belə dəmlənirik, əməlli başlı. Söhbətin dəmin tuturum, söhbət ondadır. Söhbətin dəmin tuta bilirik. Son olaraq da üzərimdəki köynəyə görə Rodrigo Geyim mağazasına təşəkkür edirəm. Rodrigo Azərbaycan İnstagram səhifəsinə daxil olub, digər modellərlə, qiymətlərlə maraqlana bilərsiniz. Əhmədli metrosunun çıxışında yerləşir. Təşəkkürlər, Rodrigo. Mən də sizin hər birinizə təşəkkür edirəm. Səhər saat 7-dən ta saat 10-a qədər bizi ara sıra və yaxud da ki, daimi izlədiyiniz üçün inşallah qismət olarsa növbəti gündə yenidən görüşərik. Bütün sabahlarınız xeyrə açılsın və Sevinç xanımla yekunlaşdırırıq onun o gözəl səsindən gözəl bir ifa ilə təşəkkür edirik. Görüşmək ümidiylə, hələlik. Tamam. Yaddan çıxmaz Qarabağ, Qarabağ Aləm cənnət, hədinsə cənnətə dönsə Yaddan çıxmaz Qarabağ, Qarabağ Sən mənimsən Qarabağ, vətənimsən Qarabağ Vüqarımsən Qarabağ Mənim doğma qucağım, isti ana qucağım Vüqarımsən Benim doğma kucağım, isti ana kucağım, vüqarım.
sözü var, sözü var. Qarabağ mənim öz elim, öz obamdır. Kimin ona sözü var, sözü var. Sən mənim, sən Qarabağ, vətənim sən Qarabağ, vüqarım sən Qarabağ. Mənim doğma qucağım, isti ana qucağım, vüqarım sən Qarabağ. Sevdəmdə var min bir şeyir, sevən qəlbim gönlə dəyər. Vətən sənin ay, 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 torpağın qüdrətinə qurban olum. Babəkin ay, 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 Koroğlu'nu yan dəylətinə qurban Sap ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəminə baxdınız.